1992-ci ildə onlar KVN çempionu oldu. 1995-ci ildə onlar KVN Super Kubokunu qazandı. 2000-ci ildə onlar KVN-in ən yüksək tituluna, əsrin çempionları adına layiq görüldü. Onların sonuncu nailiyyəti isə 2015-ci ilə təsadüf etdi. KVN bütün telekanallarda qadağan olundu. Buna baxmayaraq, onlar fəaliyyətini davam etdirir. Aprelin 28-i, 29-u Heydər Əliyev Sarayında Planet Parnizbaku KVN Teatrının Televiziya Giriş Qadağandı adlı yeni solo konserti. Baş sponsor, unikal müasir memarlığın, mükəmməl zövqün, rahatlıq və keyfiyyət vəhdəti olan Dream Tower yaşayış kompleksi. Sponsorlar, Mardan Palaz, Kolizioni İtaliya Mebir Mərkəzi, Təşkilatı Dəstək, McDonald's, Go Sport, Köşəm Restoranı, İnformasiya Dəstəyi, Avtoradio 107.7 FM, Baku WS saytı. İstəyirsən lotu kimi gəzəsən, gəzəsən. Asanlıqla hər şey əldə edəsən, edəsən. Pula pul deməyəsən, qara kürü yeyəsən, bir sözlə şəllənəsən, şəllənəsən. İstədiyin qapıları açasan, açarsan. Əsirlərlə vəzifədə qalasan, qalasan. İşlər yax kimi gedər, hər kəs hörmət eyləyər, day dayın olsa əyər. Day, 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 day. Dai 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 da da dai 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 da da dai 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 da da dai dai. Axşamınız xeyir, əziz tamaşaçılar. Əbəs yerə konsertimizi bu gözəl mahnı ilə başlamadıq. İş burasındadır ki,
Biz bu ilki konsertimizi eşitdiyiniz bu mahnının və bu kimi dillər əzbəri olan yüzlərlə gözəl əsərlərin müəllifi, görkəmli bəstəkarımız, bütün Azərbaycanın fəxri, Respublikanın xalq artisti, gözəl insan Tofiq Quliyevin əziz xatirəsinə həsr edirik. Bəli, məhz bu il xalqımız Tofiq Quliyevin 100 illik yübileyini qeyd edəcək. Bilirik ki, KVN-i bu yübileyə dəvət eləməyəcəklər. Ona görə də bizim KVN himninin müəllifi olan Tofiq Quliyevə çıxışımızı həsr etməklə vətəndaşlıq borcumuzu yerinə yetiririk. Nəzərə alsaq ki, televiziya kanalları bizə qadağa qoyub. Biz də bugünkü konsertimizdə televiziya proqramlarına qadağa qoyuruq. Ən çoxdur ki, KVN konsertlərini televiziya proqramı ilə başlayırdı. Bugün ənənəmizi pozaraq, çıxışımızı yeni bir hissə ilə davam etdiririk, əziz tamaşaçılar. Hissənin adı çox sadədir. Gündəm. Başa düşdüyünüz kimi, bu nömrədə biz gündəmdə olan bir çox məsələlərlə zarafatlaşacaq. Apardığımız sorğu nəticəsində, cəmiyyətimizdə bir nömrəli müzakirə mövzusuna çevrilən məsələ manatın vəziyyətidir. Bəli. Düz 2 ildir ki, manatın vəziyyəti o qədər də yaxşı deyil. Doktor, doktor, tez olun, kömək edin. Sakit olun, burada nə baş verir? Doktor, vəziyyəti çox ağırdır, əldən gedir. Aydındır, xəstənin adı, soyadı. Manat, Azərbaycan manatı. Ha, manat, bəs siz kimsiz? Mən onun yaxın qohumuyam. Xalq. Haydi. Xalq müəllim, danışın görək hər şey necə baş verdi? Əşi, adi bir gün idi. Evdə oturub yemək yiyirdi. Televizora baxırdı. Davlenisi də normada idi da. 0.78. Birdən bu televizorda eşitdi ki, neftin qiyməti düşüb. Buna hansı manat dözər? Yox. Yazıq əsəbləşdi, davlenisi qalxdı 1.05-ə. Bax. Ala nə qədər qulluq elədik buna, əlimizdən gələni elədik, dedik düzələr. Amma kişini sonra ikinci udar vurdu, davlenisi qalxdı 1.55-ə. Demək olar ki, o vaxtdan hər gün davlenisi qalxır. Doktor, qurban olun, kömək edin, yoxsa ölüb gedəcək. Doktor, bəlkə manatı reanimasiyaya yerləşdirək? Yox, reanimasiya olmaz. Axı orada Türk lirəsi can verir. Manat, əzizim, deyin görün özünüzü necə hiss edirsiniz? Qız qalası, Nizami, bir şirvan görürəm, qırmızı onluq görürəm. Hər şey aydındır, gözünün qabağına ölülər gəlir. Mərkəzi bankın sistemi qalıb? Yox. Onda neft fondundan sistemi gətirin. Təcili olaraq neft fondundan sistemi gətirin, qoşun. Qoşun. Həkim, yəni bu sistem manata kömək eləyəcək? Həmişəlik yox, amma bir müddətlik 100% kömək edəcək. Bu nə səsdir orada? Doktor, bir qəpi ilə 3 qəpi dünyasını dəyişdi. Yazıqlar, supermarketlərin kassasından başqa heç də görmədilər. Salam əleyküm, doktor. Ay, əleykümə salam. Manatın vəziyyəti necədir? Xəstəmiz çox pisdir. Əla! Bu kimdir? Kim olacaq, Qara Bazar. Doktor, doktor, xəstənin yanına gələn var. Qonşusudur, Rus rublu, komadan təzə çıxır. Здравствуйте, рубль Сбербанкович. Здравствуйте. Как поживает наш дорогой манат? Во-первых, он уже совсем недорогой. А во-вторых, очень плохо. Ну я же говорил, надо держаться подальше от этого доллара.
Эх, не говорите рубль, Сбербанкович. Этого доллара нет ни в одном банкомате. Эх, банкомать твою, Америка! Хаким, дия билярсиз, манат яшияцак, я йох. Onu ancaq mən deyə bilərəm, yaşayacaq ya yox. Bu kimdir? Tanış olun, xəstəxanamızın baş həkimi Elman Rüstəmov. Salam verəcəm. Elman müəllim, manatı necə sağaldacaqsınız? Müalicəmiz çox sadədir. Hazırda tam üzəm-məzənnəyə keçidlə bağlı işlər aparılır. Və tezliklə öz proqramımızı ictimaiyyətə elan edəcəyik. Tam üzəm-məzənnəyə keçid çox sıx makroiqtisadi və struktur problemlərinin həll edilməsini tələb edir. Amma bazarda tələblə təklif arasında böyük disproporsiya var. Burada manatın uçot dərəcəsi faktoru da böyük rol oynayır. Amma dəyək ki, ilin yekunlarını nəzərə alsaq, ölkə iqtisadiyyatı qlobal çətinliklərə və yenidən balanslaşdırılma proseslərinə baxmayaraq, davamlılıq və dayanıqlıq nümayiş etdirir. Elman müəllim, indi eyni şeyi Azərbaycan dilində deyə bilərsiniz. Nəzərə alsaq ki, makroiqtisadi və mikroiqtisadi göstəricilər. Bu nə səsdir? Doktor, manatın vəziyyəti yenə də pisləşir. Biz onu itiririk. Vəziyyəti pisləşdi? Bəli. Yaxşı görün, nə inirsiniz, mən isə getdim. Hara, doktor? Əşki, gedim, bir-iki dənə də qəliz cümlə öyrənim, gəlim. Doktor, biz onu itiririk. Vay, gözümün ışığı manat, kaşilokumun yaraşığı manat. Bizi yetim qoyub ölüb gedmə, ay manat. Sakit, sakit, sükut yaradın. Təcili müalicəyə başlayırıq. Hazırsınız? Aha. Başlayaq. Neftin qiymətini qaldırın. Qaldırdıq, xeyri yoxdur. Ərzaqın qiymətlərini qaldırın. Qaldırdıq, xeyri yoxdur. İşıq pulunu qaldırın. Qaldırdıq, xeyri yoxdur. Qaz pulunu qaldırın. Qaldırdıq, xeyri yoxdur, doktor, biz onu itiririk. Onda ərəb turistlərini ölkəyə dəvət edin. Gəldilər, amma xeyri yoxdur. Həkim, vəziyyəti lap pisləşir. Sakit, sakit, sakit. Gömrük rüsumlarını qaldırın. Qaldırdıq. Vergiləri qaldırın. Qaldırdıq, amma xeyri yoxdur. Nyankaların vergisini qaldırın. Qarolçuların vergisini qaldırın. Bağbanların vergisini qaldırın. Klonların vergisini qaldırın. Qaldırdıq, amma... Dedim axı, manatın vəziyyətini ancaq... Klonlar düzəldə bilər. Mən həmişə səninləyəm. Azərbaycan Milli Bankı. Manatın vəziyyətini düzəltdik. İndi isə gəlin... Xalqı, müalicə edir. Son illər gündəmdə olan ağrılı-acılı məsələlərdən biri də avtomobillərin təxliyəsidir. El arasında bu prosesə evakuasiya deyirlər. Bütün dünyada bu proses müəyyən qayda qanunla həyata keçirilir. Bizdə isə sadəcə keçirilir. Bilmirsən, güləsən ya ağlayasan. Hamıda bir sual yaranır. Bizim evakuator işçilər hardan çıxır? Hansı planetdən gəlir? Biz bu məsələyə aydınlıq gətirdik. Sən demə, bizim evakuator işçilərinin xüsusi kursları var. Amma elə-belə kurslar deyil, ha. Adi kurslar necə olur? Gəlirsən, kursu keçirsən, imtihanı verirsən, sertifikatı alırsan və işə qəbul olursan. Evakuator işçilərin kurslarında isə seçim tamamilə başqa sistemlə keçir. Bu haqda daha ətraflı növbət səhnəciyimizdə. Gənc evakuator işçi kursları. Gəlin, gəlin, gəlin. Salam, Padoş müəllim.
Deməli, evakuator kursları üçün təzə sükül uşaqları yığmışam. Bunların arasından bizim işimizə yarayanı seçə bilərsiniz. Vay yeah. Vay yeah. Vay yeah. Vay yeah. Əlin kimə vay yeah. Salam əleyküm. Nə? Salam əleyküm. Sən sırazı bas bayrağı. Niyə? Çünki evakuatorçuq sənəti mədəniyyəti sevmir. Yeri. Siz başa düşdünüz bunu? Bəli. Nə? Vay yeah! Ah, bu başqa məsələ. Özdə bu vay yeah-ni deyirsə ləzzətli deyin. Burada 3 dənə y hərfi var. Vay yeah! Bir gedək. Vay yeah! Bax belə. İndi isə keçək evakuatışıq sözünün mənasına. Kitab dilində desək, hər bir sürücünün keyfinə soğan doğrayan, maşınları düşman malı kimi cıza-cıza, sürütləyə-sürütləyə evakuatora mindirən, bəzi hallarda həmin o maşını digər maşının üstünə aşıran, maşının içində balaca uşaq ola-ola onu cərmə meydançasına aparan və nəhayət 2 saniyəlik qələt elif maşını saxlayıb bir qamburger alıb yiyənin həmin o qamburgeri və anadan əmdiyi südü burnundan gətizdirən. Burnundan gətizdirən 2 ayaqlı həşərata evakuatorşik deyilir. Anladınız? Vay yeah! Gözəl, gözəl. İndi isə keçək kastingdə. Hazırsınız? Məllim, zəhmət olmasa buradan da. Hə, sən nə gözəl oğlansan. Molodes, sən yarıyırsan. Keç bura. Sən, uşaqlıqda sənə qarqış eliflər. Eliflər. Tutuf. Yox, yox. Gözəl oğlansan, sən də yaramırsan, kes görürsən. Vay, vay, vay. Sən, qaqa, yaramırsan. Niyə? Çünki belə sifətlə evakuator çıxışan olmaz. Evakuator çıxın sifətindən zəhirmar yağmalıdır. Başa düşürsən. Bilirsiniz, hə? Bilmirəm, bizə mərdimazarlar lazım. Bax, bunlar, yeri. Amma vay, yəni qəşək deyirdi, ha. Qəşə saxlılar. Yox. Sən? Bəli. Atan var? Yox, yoxdur. Baban var? Yo, babam da yoxdur. Qardaşın? Yo, qardaşım da yoxdur. Oğlun? Yo, oğlum da yoxdur. Bunun nəslində kişi yoxdur ki. bəs bu niyə üçüncü deyənir? Keç yuxarı başa. sən də yarıyırsan. Ona bir stikan çay verin. 50 mənə. Bir dənə iynə ver oradan. İynə? vay, vay, vay. Bunun əlindən qan çıxdı. Sən yaramırsan. Niyə? Çünki bizə qansız insanlar lazımdır. Başa düşürsən. Tak, bir attım, bir əl attımla burş. Nətər deyərlər, qaldınız üçünüz. Laf olduz, trimuş qatıyor. Sən olacaqsan Dartanyan. Vay, məllim, Dartanyan niyə? Çünki maşınları dartan sən olacaqsan. Dartanyan, Dartanyan. Sən də olacaqsan Atos. Atos niyə? Çünki bu maşınları dartanda sən Atos öyəcəklər. Məlim, onda mən də olaram Partos. Yox, sən olacaqsan Anos. Anos? Hə, bu Atosdursa, sən olmalısan Anos. Hə, maksimum varios. Anladınız? Bəli, qəbuldur, məllim, mən qəbuldum. Nə? Anladınız, deyirəm. Vay ya! Bəli, məllini yaddan çıxardım. Tak, əziz mərdimazarlar, indi isə keçək bizim məşğələmizə. Təsəvvür edin ki, şəhərin mərkəzində, xəstəxanaların birində bir pajar baş verir və siz həmin anda xəstəxananın yanından təsadüfi gedirsiniz. Sizin hərəkətiniz. Siz birinci kimi evakuasiya eləyəsiniz? Həkimləri yoxsa xəstələri? Xəstələri. Həkimləri? Hamını. Gör bu müqəddəs işi mən kimə həvalə eləyirəm. İlk növbədə xəstəxananın qarşısında dayanan qeyri-qanuni avtomobilləri evakuasiya eləmək lazımdır. Həkimləri, xəstələri.
həkim sağ 40 manat pul verəndir. Məlli, yeri gəlmişəm bizdə bu cərmə niyə 40 manatdır? 40 manat da ona görə ki, biz pusatsa insanları qırxırıq. 50 manat olanda 50 yəcəyik. 90 manat olanda da 9 duracıyıq. Məlli, deyirəm cərmə 1000 manat olsaydı, hamını minərdik. Şimdi de onu. Adın ne de senin? Adım Mraz, el arasında bana tıvar değiller. Adından büyüyesen he. Ne güzel adın var senin. İkinci sual, beledin. Tesevvür edin ki, şehirde gayri kanunu, bir dempli, bir de Lamborghini park oluyor. Ne meleyim? Dempli ile Lamborghini, bahalı maşınlar. Bentley, bir de Lamborghini. Elə ondan. Ay, sağ ol. Siz birinci Dempli'ni götürəsiniz, yoxsa Lamborghini'ni? Bentley. Lamborghini. Hər ikisini. Ay kişi, heç birisini. Niyə? Çünki o maşınları götürən kimi başlayacaq zəncilər. Zəif vuracaqlar rəisə. Rəis zəif vuracaq başqa rəisə. Başqa rəis zəif vuracaq mənim rəisimə. Mənim rəisim də zəif vuracaq mana. Mən də götürüb buraxacam. Ey, bəli. Maşınları. Ona görə nə Dempli'yə, nə Lamborghini'yə dəymirsiniz, gedirsiniz irəlidə 100 metrədə bir dənə 011-dən zaten götürüb, aparsın şirafı. Məlim, niyə məhz 011-i? Çünki sən yadında saxla, bizim pulumuz kasıb küsub yetim yüsür sürücülərdən çıxır. Reis, planı doldurmuşam. 75 dənə maşın ştrafnoydadır. 75, yaxşı. Dəzələr, əcəb simpatik uşaqlardır ya. Çəkil qırağa bu dəqiqə səsiniz. Şirin olmasın ondan, bizim əməkdaşdır. Reis, niyə bu gündədir o? Qabaq o da sizin kimiydi. Sonra bir AA nömrəli maşınızı saldı ştrafnoya. Yazığı bu günə qoydular. Nə deyirsən? Tak što, AA nömrəli maşın görsəz, əl vurmayın. Məni çağırın. İndi isə keçirik Pirsağıya, bayraq mərkəzə. Maşın bol olarsa, basılmaz ştrafnoy! Gözəl, indi isə hamı bir nəfər kimi buradan çıxıb gedirik Planeta Barney Baku Kevemçiklərin teatrına. Mənim nə yaxşı konsertə baxacaq orada? Nə konsert? Heydər Əliyev sarayının qarşısında bilirsən nə qədər qeyri-qanlı park olunmuş avtomobillər var. Baxın, ha? AA-lar mənliydi! Sənliydi! Konsertimiz davam edir. İş burasındadır ki, gündəmdə o qədər maraqlı və aktual məsələlər var ki, onların hamısından danışsaq, konsertimiz bəs eləməz. Sağ olsun o insanlar ki, bu məsələnin həllini tapıblar. Yəni, hər maraqlı və aktual məsələdən az-az götürüb, gözəl bir format yaradıblar. Söhbət, xəbərlər informasiya buraxılışından gedir. Bəli, xəbərlər həmişə gündəmdə olacaq. Əsrlər boyu xəbərlər müxtəlif yollarla yayılıb. Carçılar, qasidlər, hətta göyərçinləri də bu siyahıya daxil etmək olar. Müasir dövrümüzdə isə dünyadan xəbər tutmaq üçün sadəcə interneti və ya televizoru qoşsaq kifayətdir.
Məhz informasiya buraxılışları vasitəsilə biz dünyada baş verən bütün hadisələrdən agah oluruq. Bu xəbərlərin arasında həm ürək açan, həm qanqaraldan, həm negativ, həm pozitiv, həm mənalı, həm mənasızı da olur. Dünyanın ən gülməli xəbərləri isə bizə məxsusdur. Beləliklə qarşılayın, Planet Barni İz Baku KVN teatrının səhnəsində xəbərlər informasiya buraxılışı. Amerika zoologları evdə pişik saxlamağı sevən varlı insanlar üçün yeni limuzin pişik sortunu yaradıblar. Bakı şəhərinin ən elitar və bahalı bağçasında uşaqlara kompot yerinə pivə verirlər. Bugündən Bakı metropoliteni şəxsi gigiyenaya riayət etməyən sərnişinlərin daşınmasının yeni üsulunu təşkil edəcək. Ermənistan ordusu hava hücumundan müdafiə üçün yeni müasir silah alıb. Kişilər arasında Fransa çempionatında futbolçu oyun zamanı aldığı zərbədən sonra karyerasını qadınlardan ibarət komandada davam etməli olur. İndi isə daha ətraflı. Son vaxtlar ən müzakirə olunan mövzu dolların qalxmasıdır. Bununla bağlı studiyamıza iqtisadi ekspertləri dəvət etmişik. Dolların qalxması mərkəzinin direktoru Nərdivan müəllim və manatın düşməsi institutunun direktoru Eskalator müəllim. İlk sualım belədir. Nərdivan müəllim, dolların qalxması ilə əlaqədar nə deyə bilərsiniz? İlk növbədə qədim Oğuz elinin qədim valyutası olan dolların qalxması münasibəti ilə bütün Azərbaycan xalqını sidq ürəkdən təbrik edirəm və demək istəyirəm ki, bacılar, qardaşlar, biz bu dolların qalxmasına ancaq sevinməliyik. Niyə? Baxın, dollar qalxan kimi dərhal itibat oldu. Ay qardaş, heç yerdə dollar tapılmadı. Hamı başladı banklara baxmağa. O bank sənin, bu bank mənim. Başladılar ora-bura qaçmağa. Qaçdılar, tərrədilər. Qaçdılar, tərrədilər. Bununla da dolların qalxması birbaşa bizim idmanımızın və gözəl, sağlam həyat tərzinin inkişafına böyük bir rol oynayır. Çox gözəl. Eskalator müəllim, bəs siz bu barədə nə deyə bilərsiniz? Aydındır, tamamilə razıyam. Nə razıyam? Sual verdim, ne sizə? Radikal müxalifət? Hə, müxalifət radikal. Tamamilə doğrudur, bəli. Bəs dolların qalxması bizim üçün yaxşıdır, ya pis? Mənim kimi qocalar üçün, xüsusən də davleniyası olanlar üçün dolların qalxması ancaq sevindirici haldır. Baxın, dollar itibat oldu, bankları dəzdik. Salam eləkəm, dollar var, yox, o birisi banka. Dollar var, yox. Bu birisi banka. Dollar var, yox. Bu cür tüpürməklə insanın orqanizmindən çoxlu maye çıxır. Abezvoj olur. Və bununla da davleni aşağı düşür. Eşq olsun dolların qalxmasına. Və buna baxın, dəysən davleniyəm qalxdı. Sizdə dollar var? Yox. Hə, düşdü, getdi. Davam edin. Məndə var idi, ha, özüm deməliyim ki. Çox sağ olun. Nərdivan müəllim, söz sizindir. Mən onu qeyd etmək istəyirəm ki, dolların qalxması ilk növbədə Azərbaycanda oğlan uşaqlarının doğulmasını artıracaqdır. Boy. Bəli. Bu necə baş verəcək? Çox asan, baxın. Əvvəl gəlirdin Eksiqanziya ki, dollar... Hara? Eksiqanza, bu dollar xırdalama mərkəzi. Ha. Ha. 100 dolları verirdin, sana ne verirdiler? 78 manat pul verirdin. Oğlum böyle. Kişi çıxır Eksiqanzadan pulu koyar cibine, utanır, hem cibinde hiç de olmur, hem utanır
Bilirsiniz ki utananın da oğlu olmuş. Ama o kürsüler demişken şimdi 100 dolarından gelsen Egziganzi'ye sana bir etek pul verirler. 165, 170 manat koyarsan onun cibine. Hem cibinde pulun olur, ha. Hem utanmırsan hem de oğlun olur. Ona göre eşk olsun bu cür doların kalkmağına. Bari. Eskaladır müəllim. Bəs dollar qalxanda siz hansı hisslər keçirdiniz? Ha. Açığı desəm, dollar qalxanda mən afiqet elədim. Xahiş edirəm, fikrinizi Azərbaycanca səsləndirəsiniz. İnanın mənə, birinci devalvasiyadan sonra afiqet sözü əsl Azərbaycan sözüdür. Bəli. Aydındır. Son zamanlar bir çox ekspertlər deyir ki, manatı stabil saxlamaq üçün yerli istehsalı artırmaq lazımdır. Ha. Misal üçün, Fransa kimi şərəb buraxaq, Almaniya kimi maşın buraxaq, Yaponiya kimi televizor buraxaq. Ay kişi, nə televizor, nə şərəb. Biz neft ölkəsiyik, biz ömür boyu qaz buraxmışıq. Gəlin elə qaz buraxa-buraxa gedək. Mən də sonda bütün gənclərə müraciət eləmək istəyirəm. Dolların qalxmasında, hörmətli gənclər, heç də təəssüflənməyin. Yaşıma görə deyirəm, ha, əgər bu həyatda nəsə qalxırsa, deməli, hər şey qaydasındadır. Çox sağ olun, gələn görüşlərə də. Oldu, sağ olun. Sağ, salama. Gedirsən sən? Mən biraz oturum, sən get. Xoşuma gəldi studiyan. Yaxşı zarafat eləmişsin, nə olur. Davam edirik. Bakıda keçiriləcək İslam oyunlarının açılışına sayılı günlər qalıb. Ölkəmiz bu möhtəşəm idman hadisəsinə yüksək səviyyədə hazırlaşır. Aldığımız məlumata görə bu İslam oyunlarını xüsusi mütəxəssislər şərh edəcək. Gəlin baxaq. Cəmaət! İslam oyunlarına uzaqdan yaxından gələn idmançıların, turistlərin, azarkeşlərin, hakimlərin, onları gətirən sürücülərin, maşinistlərin və pilotların ənbatına bir səlavət zikr eləyək. Cəmaət, İslam oyunları zamanı bir çox yollar həmişəki kimi bağlanacaq. Bəli. Sürücülərimiz probkada qalacaq, işə gedişəcək. Buna görə də yol polisi əməkdaşlarına haqqınızı halal eləyin. Halal olsun. Cəmaət. İndi isə biz Güləş arenasına qoşuluruq. Atam, bu görüş haqda nə deyə bilərsən? Atam qərdəşim, bu güləşçilərə baxanda adam lap xəcalət çəkir. Sən hələ bunun trikosuna bax. Deyirəm, kişi də heç belə dar giyinə. Əcibdir. Güləşçisən, get gücünü cəmaata göstər. Daha bu nədir soxursan bizim gözümüzü? Düz deyirsən, atam ata. Buna bax, çıxıblar döşəyə bir-birini qucaqlayırlar. Ada, rəhmətliyin nəvəsi, kişi kişini qucaqlayar, amma daldan yox! Cəmaət, bu biyabırçılığa baxmaq günahdır. Ondansa gəlin, bədii gimnastikaya baxaq. Baxaq. Əstağfurullah! Ata, amma əcəb topları var, ha? Baxın, qərdəşim, baxma, haramdır. Əşi, mən əlindəki topları deyirəm. Deyirəm, bəlkə gəlin ondansa, güləşə baxaq bir də. Baxaq, baxaq. Deyirəm, hesabasa güləşdə ancaq kişilər lütdi. Əziz tamaşaçılar, bununla da verilişimiz sona çatdı. Cəmaət, cümə axşamları olmayacaq, birbaşa qırxa gələrsiniz. Hada idi, dilim örgəşib də. Sağ olun, gələr görüşlərək. Aldığımız məlumata görə, İslam oyunlarından sonra Bakıda Krişnaid, Protestant və İqova şahidləri oyunları keçiriləcək. Davam edirik. Bugün Nazirlər Kabinetinin növbətin müşavirəsi keçirilmişdi. Tədbirdən hazırlanmış xüsusi reportaja dərhal xəbərlərdən sonra baxa bilərsiniz. Salam Cəngir müəllim. Bilet yoxdur. Əbülfəz müəllim,
Sizə bir dənə işim düşüb. Evdə 3 gündür ki qazı kəsiblər, pomagiti də. Mənə niyə deyirsiniz? Bu işə Rövnəq müəllim baxır axı. Əşi, Rövnəq müəllimin başı qarışıb futbola. Nə smişlo? Salam, Mədət müəllim. Əleykə salam. Mədət müəllim, sizə bir sirr açmaq istəyirəm. Əziyyət çəkməyin, xəbərim var. Kollegalar, hələ iclasın əvvəli nə var? Gəlin, mən sizə Luçi bir dənə anekdot danışım. Buyurun, Elmar müəllim, danışın anekdotu. Karoşi, 3 dənə xarici işlər naziri görüşür. Lavrov, Nalbandyan, bir də... Elza Seyidcahan. Əşi, yox, Elmar Məmmədiyarov, buna bax, həmişə adı yadımdan çıxır. Karoşi, 3 dənə xarici işlər naziri görüşür. Lavrov, Nalbandyan, Elmar Məmmədiyarov, bir də şey, nədir o, OBS-nin zatları. Həmsədirləri. Ay, sağ ol, həmsədirləri. Hətta zatları im bu işə qədəcəcək. Karoşi, 3 dənə xarici işlər naziri görüşür. Lavrov, Nalbandyan, Elmar Məmmədiyarov, OBS-nin həmsədirləri. И все. Elmar müəllim, ola bir sual verim. Buyur. Üzr istəyirəm sizdən. Amma bu anekdotun nəyi gülməli idi, hə? Başa düşmədiniz? Yox. Siz də başa düşmədiniz? Ha, 1000 dəfə görüşüblər, ortalıqda bir şey yoxdur. Çoxdur, nə qədər bunlara bilet pulu, samolyot pulu. Atel pulu. Yemək pulu. Elmar müəllim, mən çoxdan sizə soruşmaq istəyirdim. Bu Nalbandyan necə adamdır? Onun Nalbandyan da öyle, o Dalbandyan da. Sarqısyan da layığıdır. Gülməlidir bu. Yaxşı, gedin bir dənə telefonla danışıb gələrəm. Gedin, gedin. Ooo, Abid müəllim, salam beləkim, nətərsən, yaxşısın. Sağ ol. Bağışlayız, gecikdim, məşğul idim. Yox, problem yoxdur, Abid müəllim. Nə ilə məşğul idiniz? Pensiya yaşını artırdılar, elədilər 65. Artur müəllimdən onu müzakirə edirdik. Nəyi? Kim bugün sabah pensiya çıxmalıdır? Yaşı, aydın məsələdir də, kim çıxmalıdır pensiyada? Əlbəttə aydındır. Birinci, Mikhail Cabbarov getməlidir pensiyada. 5 il işlədi, bəsidir. Sonra Samir Şərifov, sonra o təzə vinigret naziri var, nə dadı onun? Kim? Əşi, bu Rabitə və Nəqliyyat nazirini deyirəm. Ramin Quruzadə. 40 yaşı var. Cavanlara yol vermək lazımdır. Bir dəqiqə, siz dediniz ki, pensiyanın yaşı artırılır. Bəs siz, bəs Artur müəllim? Ay qardaş, ağzımda dedim ki, pensiya yaşının artırılması. Biz hələ işləyəcəyik. Hılabaşıdan, baklaşan. Hılabaşıdan, baklaşan. Alo, bəli. 30 ildə işləyirsən, bilmirsən, bir lafatka sementə, 3 lafatka qum gedir. Yaxşı, iclasdan sonra danışam. Bağışlayın, nədir, zəngimə gülürsünüz? Əşi, Nazlifan mahnısını tapmadım, bunu yüklədim. Əşi, belə də zülüm olar. Belə də zülüm olar, mən başa düşə bilmirəm. Nə olub, Hacıbala müəllim, niyə gecikmisiniz? Propkadaydım. İlişib qalmışdım propkadan. İnanın mənə. Mən
mən başa düşə bilmirəm. Axı bir dənə yola nə qədər asfalt çəkmək olar? Asfaltı salırlar, qaşıyırlar, salırlar, qaşıyırlar. Bu Yusif Səfərov küçəsini deyirəm, Qaqaninski körpünün yanında. Asfaltı saldılar, qaşıdılar, saldılar, qaşıdılar. Sonra ortadan bir dənə park saldılar. Fontan, Palma, sonra Palma, Red Bull komandası. Fontanı söktüler, yerli dibili. Sonra yine asfalt kaşımak, asfalt kaşımak. Axı, ben başa düşe bilmirəm. Axı, bunun hastası var, işe gecikeni var, hamiləsi var. Ben başa düşe bilmirəm. Kimdi bütün bunlara cavab deyil? Ben sizden soruşuram, kimdi bunlara cavab deyil? Mən? Mən? Əşi, boş şeydir, fikir verməyin. Hava qoşu olsun. Deyin görüm, nəyin müzakirə edirdiniz? Pensiya yaşını artırdılar, elədilər 65, onun söhbəti gedir. 65 il? Nə yaxşı. Deməli, mən 20 il işləyirəm, hələ qabaqda 45 ilim var. Əşi, oralar sənindir, nə? Kərəm müəllimə deyin, privatizasiya eləyərik. Bura baxın. Bu Amerikanın təzə prezidenti var, Donald Duck. Trump. Trump? Trump. Hə, Donald Trump. Kimsə sizdən tanıyır onu? Nə lazımdır ki, Həcbala müəllim? Bu Amerika ilə Meksikanın arasında divar tikirlər, ha. Deyə bilərsiniz onun tikintisini bizə versinlər. Bax, Həcbala müəllim. Tutalım ki, mən ona dedim, o da icazə verdi. Siz o hasarı necə tikəcəksiniz axı? Standartlarımıza uyğun. Bu tərəfi konfet, bu biri tərəfi zibil. Hacıbala müəllim, siz bu hasar tikib sökməkdən başqa nəyi bacarırsınız? Çox şeyi bacarıram. Misal üçün, bu yaxınlarda mən mahnı bəstələmişəm. Oy, Hacıbala, sən mahnı da oxuyursan. Oy, başa düşmədim. Kemaləddin Heydarov mahnı bəstələyə bilir, mən bəstələyə bilmərəm. Yaxşı, yaxşı, dur, dur, görək neyini sən. Könlümün sevgili məhbubi mənim. Vətənimdi, vətənimdi, baxsa vətim mənim. Arzum var bu həyatda, arzum var bu həyatda. Yağış yağanda jurnalistlər arx qaçsın. Qar yağanda yol polisi asfalta duz atsın. Müəllimlər parkdakı qazonları belləsin. Baksavet də bütün bunlara baxıb bütün günü keyif eləsin. Küçələrə su səpmişəm. Küçələrə su səpmişəm. Gələndə toz olmasın. Qurban olduğum gələndə toz olmasın. Elə gəlsin, elə geçsin. Boşalt, boşalt, yolda boşalt. Elə gəlsin, elə geçsin. Prada deyir, qırağa sağlar. Boşalt, boşalt, boşalt. Aramızda söz olmasın. Aramızda söz olmasın. Sağ ol Mədət müəllim. Eşk olsun Mədət müəllim. Planet Parni iz Baku KVN Teatrının Televiziyaya Giriş Qadağandır adlı yeni solo konsertinin baş sponsoru Dream Tower Yaşayış Kompleksidir.
Xəyal bugünü sabahla birləşdirən göy qurşağıdır. Xəyallarında mənzilin rahatlığı və keyfiyyəti ilə yanaşı, onun statusuna da əhəmiyyət verənlərə Dream Tower yaşayış kompleksini təqdim edirik. Dream Tower ayrı-ayrı elementlərin incə zövq və zərifliklə düşünülmüş, fərdi və unikal dizayna malik olan bir layihədir. Dream Tower unikal müasir memarlığın, mükəmməl zövqün, rahatlıq və keyfiyyət vəhdətidir. Kompleksin geniş eyvanlarından şəhərin və dənizin füsunkar mənzərəsini seyr etmək mümkündür. Yaxşı düşünülmüş planlaşdırma ilə, hündür tavanlarla 2-3-4 otaqlı geniş mənzillər, 20-ci mərtəbədə dupleks tipli mənzillər, yaşıllığa bürünən möhtəşəm park, 3 mərtəbəli yeraltı avtomobil dayanacağı. Dream Tower adına uyğun olaraq xəyallarınızı gerçəkləşdirəcək. Dream Tower, xəyalınıza yaxın olun. Dream Tower yaşayış kompleksi planetimizə xoş gəlib, səfa gətirib. Davam edirik, əziz tamaşaçılar. Bizə tez-tez eyni sualı verirlər. Sonuncu konsertinizə harda baxa bilərik? Cavab verirəm, bizim məhsullarımız artıq megogo.net saytında. Xanımlar və cənablar, səbirsizliklə gözlədiyiniz Planet Barney's Bakunun 2016-cı il konserti və Ölülər 21-ci əsr kinokomediyası yalnız megogo.net saytında. Elə indi daxil olun, doyunca gülün. megogo.net Konsertimizin məhz bu yerində Olive Ads şirkətinə minnətdarlığımızı bildirmək istəyirik. Olive Ads şirkəti 2012-ci ildən Azərbaycan Respublikasının reklam bazarında fəaliyyət göstərir. Olive Ads reklam agentliyi outdoor və indoor reklam istehsalı ilə yanaşı dizayn, çap, montaj sahəsində kompleks xidmətlər, həmçinin müştərilərlə razılaşdırılma xidmətləri göstərir. Olive Ads. Biz işləyək, sizi tanısınlar. İndi isə tarixə nəzər salaq, əziz tamaşaçılar. Düz 10 il bundan qabaq konsertlərimizin birində biz Azərbaycan Sayağı adlı bir səhnəci təqdim eləmişdik. Xatırladım ki, bu maraqlı nömrədə biz eyni hadisəni Azərbaycanda və dünyanın müxtəlif ölkələrində necə baş verdiyini müqayisə etdik. Nəzərə alsaq ki, 10 il ərzində bir çox müqayisə ediləcək hadisələr baş verib. Qərarı aldıq ki, bu nömrəyə yeni nəfəs verək. Beləliklə, Planet Barney's Bakunun səhnəsində Azərbaycan Sayağı 2. İlk müqayisəmiz yol polisləri arasında olacaq. Misal üçün, Amerikada polis maşını saxlayanda sürücü ilk növbədə əllərini sükanın üstünə qoymalıdır. Yol polisinin bütün əmrlərinə tabi olmalıdır. Vay o Amerikalının halına ki, artıq əski danışsın. Bəs bizdə necədir? Gəlin baxaq. Salam əleyküm, yol polisi mayor Məmmədov. Zəhmət olmasa sənədləri təqdim elə. Xeyir ola saxlamısınız. Qaydaları pozmusunuz, ona görə saxlamışam. Sənədləri görüm bura. Rəis, burax məni gedim də, yoxsa indi hara lazımdır zəng eləyəcəm. Kimə istəyirsən zəng elə, buna bax, hədə qorxu gəlir mənə. Tez o sənədləri görün. 100%. Milyon faiz, buna bax, zəng elə. Bax, ha, zəng eləyəcəm indi. Hələ zəng elə, hara istəyirsən, zəng eləyənə bax. Yaxşı, bax, özün istədin. Alo. Salam ata. Salam oğlum, salam eşidirəm səni. Əşki, yenə polis saxlayıb məni. Polis saxlayıb səni? Hə. Ala, narahat olma oğlum, ver telefonu ona, yekə başa, indi həll eləyərəm indi. Bir dəqiqə. Ala, sənlə danışmaq istəyir. Dəqiqə, yan oğlum. Alo, salam mələkim. Mələkimə salam. Ha, uşağın öz saxlamısan. Qaydanı pozub, ona görə saxlamışam. Ala, qayda pozub, da adam zad öldürməyim ki, davay tez ol, bırax onu. Kim deyə babşey danışar? Danışar Mayav Məmmədovdur. Ala, mən də mayor Məmmədov amaya. Qulaq as, adaş, gəbəl eləyək, sən uşağı bırax bu dəfəliyi. Mən sənin xəcalətindən çıxaram. Oldu qardaşım, buraxıram, amma bir də belə şey eləməsin. Davay, sağ ol, öpürəm səni. Davay.
Nə oldu ata? Qala necə olacaq? Həll elədim, al qələt eləyir, mənim oğlumu saxlayırlar. İndi bıraxacaq səni, fikir vermə. Sağ ol ata, sağ ol. Sənə deyirdim axı buraxacaqsan. Dəşi qurban olasan atova. İndi isə keçək rəislər mövzusuna. Hamı bilir ki, rəisin sözü qanundur. Və onun tapşırığını dərhal, sözsüz söhbətsiz yerinə yetirmək lazımdır. Təsəvvür edin, Rusiyada küçələrin birinə ağac açır. Gəlin baxaq, ruslar bu problemi necə həll edirlər? Tak, первая бригада. Все вместе берем это дерево и очищаем проезжую часть дороги. Взяли? Быстренько, быстренько. И пошли, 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 пошли. Вот сюда. Отлично, отлично. Стоп. İndi isə eyni vəziyyət Azərbaycanda. Abala, ay gədə. Bəli rəis. Ay gədə. Bəli müəllim. Ayə. Bəli müdür. Aşağı. Bəli rəis. Abala. Bəli müdür. Tez ol, götür oradan ağacı, yolu boşalt. Baş üstə. Tez ol, tez ol. Götür ağacı. Tez ol, apar. Ay, ay, hara hara aparırsan, apar o tərəfə boy. Baş üstə. Ay, hara o tərəfə, bura ağaç yeridir, apar o tərəfə. Boş üstə. Ay, gözün kördü, görmürsə anasını at qoyublar, apar o ana. Baş üstə. Buna baxı, buna baxı, ay, heyvan, bura ağaç yeridir, apar o tərəfə. Ay, sana demədim, apar o tərəfə. Buna baxı, ay, günah səni içə götürənlər, günah səni içə götürənlər, Yaxşı, abedi hərdə eləyir. Botanika var. İndi isə gəlin onların və bizim nazirləri müqayisə edək. Avropa ölkələrində Nazirlər Kabineti 1995-ci il. Avropa ölkələrində Nazirlər Kabineti 2005-ci il. Avropa ölkələrində Nazirlər Kabineti 2010-cu il. Və bu səpkidə davam edir. İndi isə Azərbaycan. Nazirlər Kabineti 1995-ci il. Azərbaycan. Nazirlər Kabineti 2000-ci il. Azərbaycan. Nazirlər Kabineti 2005-ci il. Azərbaycan. Nazirlər Kabineti 2010-cu il. Azərbaycan. Nazirlər Kabineti 2015-ci il. Tuvaletə də hep gəlir. Azərbaycan. Nazirlər Kabineti 2030-cu il. Son illərə qədər bir çox vətəndaşlarımız şikayət edirdi ki, bütün dünyada təyyarə biletləri ucuzdur. Bizdə isə baha. Bunu nəzərə alaraq Azərbaycan Hava Yolları xüsusi ucuz reyslər təşkil etdi. Gəlin baxaq. Deyirəm, bu xarici vətəndaşlar da qəribə adamlardır. Qışın bu vaxtı ağ kostyum geyinir. Başına da şlyapa qoyub, elə bir göbələkdir. Göbələk. Sən nəneyin ayağındakıdır. Taşığı. Алло. Ты пришел? Я говорю, ты пришел? Наташа, ты пришел? Дай Андрей. Дай Андрей, говорю. А с ней это дай, трубку дай. На тарде тебя. Андрей, ты пришла?
Я говорю, ты пришла? Ну, замотительно, значит, ты пришла и Наташа пришла. Уважаемый. Хорошо. Правильно будет. Он пришел, она пришла. А, я 35 лет живут в России, тварь. Я тварь. Нет, город тварь. Может, дверь? Тверь бывает дома на полгон. Дверь закрывать делаешь, чтобы оттуда холодко не поступил, понимаешь? Я еще раз тебе повторяю, что я 35 лет живу в России. По русскому языку я без акцента разговаривать делаю в Бунабах. Меня русский өргедер, годуғым берек, годуғым. Алло. Растун. Ты пришла? Рахандар. Бидере бошта. Хайш едире бәйләшін, жамаат сіз Görsən, telefonla danışıran bir qanacağın olsun. Tərbiyəsiz biri, tərbiyəsiz. Mən düz tərbiyəsiz. Sən deyim, nə de? Əbsətlən, taxara, sakin ol. Başına biləsin. Sakin olun, sakin! Qoy samolyot qalxsın, səninlə sonra söhbət eləyəcəm. Diryan. Davay, tez, tez, tez. Hamı eləşsin öz yerinə. 5 dəqiqədən sonra tərpənirik. Azalın ucuz AB reisinə xoş gəlmişsiniz. Hörmətli sərnişinlər, sözünü eşitmək istəyirdinizsə, canınız çıxardı, 400 manat pul verib adam kimi uçardınız o biri samolyotla. Hələ ki 37 manatlıq biletlə uçursunuz, ağzınızı da, kəmərləri də bağlayırsınız, mənə qulaq asırsınız. Bu nə danışmaqdır? Sən məni tanıyırsan, mənim Astraxanda 4 dənə obyektim var, Astraxana basmalı. Otur aşağı, Astraxanda obyekti var bunun. Karoçi! Samolyotumuz dənizin üstündən uçacaq. Ona görə sirenlərin altında... Bilirik də, bilirik. Xilas edici jilet. Ala, 37 mapul vermişsən, ala, nə xilas edici jilet. Sirenlərin altında dua kitabçaları var. Jilet, yox bir troika kostüm. Bağışlayın, nəsə ürəyim bulanır. Bir dəqiqə, Diyan, Diyanun, Diyanun, o ürəyim bulananlar üçün paketimiz var. Diyan, bulaşdırma buranı, ala. Bağışlayın, bu zibili hara ata bilərəm mən? Bir dəqiqə, Diyan, zibil üçün də paket var. Bir dəqiqə, sən iş bir pardon. Ala, at zibili bura. Bəs tuvalet ardadır. Narahat olma, tuvalet də var. Bir dəqiqə, Diyan, zibili attın. Hə. Ala, qardaşım, bu da tuvalet. Qabağcadan deyirəm, tuvaletimiz cəmi bir dənədir. Ona görə imkan qədər dözün. Üzr istəyirəm, mən yemək istəyirəm. Nə? Yemək istəyirəm. Ala, sən qudurmusan? Ala, 37 man pul vermişsən, yemək istəyirsən? Sönü, salaram sənin təpiyimin altına, sən Moskvaya qədər yox, öbürünün axırına qədər şəğuli vəziyyətdə gedərsən. Başa çıxdın məni, ala, duxum çatar mənə cavab verəsən sən. Xeyr. Yedin. Bəli. Nuş olsun, qardaşım. Nuş, başqa kim yemək istəyir? Ya. Aaa! Burda nə olur, bu nəş qışqırır? Arvadımdır, deyəsən doğur. Ala, hara doğur? Uşaq üçün bilet almışsın? Yox. Bilet yoxdur, doğmaq da yoxdur. Yox, Ya da ki, əlavə 37 manat ödəyirsən, nə qədər istəyirsən doğursan, buna bax, biletsiz doğur. Qardaşıdır sizin öyrə qardaşı. Ataşı uçuş edəndə tutuz orada. Ataşı uçuşu gəmi kapitana döndürürsünüz. Allah Allah. Nə? Ataşı uçuş edəndə tutuz orada gəmi kapitana döndürürsünüz. Nə? Ha? Ay insan, ay müsəlman, bir də başa salıram sənə. Ataşı uçuş edəndə təyyarə kapitanı zırırır. Aydındır. Laf yaxşı. Mən oradayım, davuş. Oldu, get. Cənab kapitan. Bəli. Sən Zvonyov təbrik edirəm, qardaş. Nətər oldu bu əqvərim. Hörmətli sarnişınlar, bir neçə dəqiqədən sonra təyyarəmiz Moskva istiqamatında uçacaq. Ağca qanatları bağlayın. Oy, prostite.
komarları bağlayın. И вообще, biz Azerbaycan dilini pis bilir. Да здравствует Аскеров Джахангир. Короче, hazırlaşın. Getdik. Bəlkə uçdu. Hələ yetim, 37 ma pul vermişsən, hara uçdu? Getdik. Bəlkə tutun lan. Tərpənməyin, tərpənməyin. Davay, nəfəs alın. Ha, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, Allah, lap yadımdan çıxmışdı. Nə? Aldı axı Azərbaycan hava yollarıdır. 3, 4. İsə gəlin müasir texnologiyalardan danışaq. Demək olar ki, hər il bütün dünyada yeni model smartfonlar çıxır. Əvvəl-axır Azərbaycan da bu prosesə qoşulmalı idi. Diqqət, diqqət. Xanımlar və cənablar, yalnız bu gün Azərbaycanın ilk smartfonunu sizə təqdim edirik. Salam, mən ilk Azərbaycan smartfonunun ixtiracısıyam. Adım da Asif Jobs. Milli smartfonumuzun adı çox sadədir. Zayfon. Gəlin Zayfonla yaxından tanış olaq. Gördüyünüz kimi milli telefonumuzun kamerası da var, radiosu da var, saatı da var. Milli Zayfonla nəinki söhbət edə bilərsiniz, hətta lüvboy söhbətə də gedə bilərsiniz. Bunun üçün telefonumuzda razborka funksiyası da var. Davam edək. Zayfonumuzda ancaq bir oyun var. O da bizim milli oyunumuz təsbey fırlatmaqdır. Bizim telefonda Skype prilojeniyası da var. Bəli, bəli, Skype, yox, iminnoy Skype. Skype-a girsəniz, nəinki dostlarınızla, hətta Leninlə, Stalinlə danışa bilərsiniz. Ehtiyatlı olun, ha, Skype-ınız çox güclü olsa, amma zona düşə bilərsiniz. Əziz kişilər, əgər həyat yoldaşınıza xəyanət eləmək istəyirsinizsə, bunun üçün istənilən maskanın nömrəsini seçirsiniz. Misal üçün, Anjella Əhməddir. Sonra bura baxırsınız, izmenit, yəni xəyanət etmək. Və ən əsası, milli smartfonumuzda da qalasavoy sekretar var. Amma onun adı Sirri, yox, Sərriyədir. Gəlin, yoxlayaq. Az, Sərriyə, saat neçədir? Ala çurban, yekə kişisən, özünə bir saat ala bilmirsən, dur rədd ol burdan. Dəhsən nastrayeniyası yoxdur. Və sonda, ilk milli smartfon olan Zayfonun özünə məxsus zəngi də var. Və sonda gəlin heykəllərdən danışaq. Bildiyimiz kimi heykəllər, abidələr, böyük görkəmli şəxsiyyətlərə qoyulur. Və bu heykəllər bütün ölkələrdə dövlət tərəfindən qorunur. O cümlədən bizdə də. Amma təəssüflər olsun ki, bu qaydanı bəzi məmurlarımız bilmir. Beləliklə, statistika dairəsi fevral
2017. il. Görkemli şair Mikael Müşfik'in heykeli. Girin Müşfik bahçesine, ağaçları kesin. Sovetskiye yeni yolu, tez pazar çekin. Ama Müşfik'in heykeli yolu kesirdi. Ona göre brigadire emir verildi. Gel gel kuvaldayla gel, Müşfik'i sökey. Vur vur ne der geldi vur, onu yok eder. Bunu cemaat görmesin, tez çekin çeper. Eğer kismetim olarsa, mühterem çok hürmetli zat-ı halleri cenab-ı prezident tutmaz haber. Kismetiniz getirmedi, mühterem çok hürmetli zat-ı halleri cenab-ı prezidente haber çattı. Medeniyet Nazirliği bizi yolladı. Bu heykeli siz sökende bize demediniz. Bizim haberimiz yoktu, günahkarsız siz. Ahı siz emir verdiniz, sökün heykeli. Ahı siz mene dediniz, sökün heykeli. Elim yıkıldı. Birinci defə eşidirəm mən bu söhbəti. Ona görə də bu işdə günah səndədir. Yenə o bağ olaydı, yenə yığışaraq siz o bağa çöçəydiniz. Mənim ətrafımda, restoran qabağında yox, ağacların altında dincələydiniz. Arzuya bax, sevgilim, tellərindən incəmi? Söylə, ürəyincəmi? Hamı sudan quru çıxdı, bu bir adətdir. Həmişə olduğu kimi günahkar fəhlədi, günahkar fəhlədi, günahkar fəhlədi. Planet Parni iz Baku KVN Teatrının Televiziya Giriş Qadağandır adlı yeni solo konsertinin baş sponsoru Dream Tower yaşayış kompleksidir. Bu layihənin hazırlanması zamanı hər bir xırdalıq nəzərə alınmış və sakinlərin xidmətinə texnoloji inkişafın son nailiyyətləri fiber optik rabitədən tutmuş sürətli liftlərə qədər təqdim edilir. Dream Tower'dakı evinizdən çıxarkən möhtəşəm parka daxil olursunuz.
Kompleksin inkişaf etmiş infrastrukturu, 24 saat mühafizə, market, restoran, aptek, gözəllik salonu, fitness mərkəzi, uşaq bağçası, Dream Tower yaşayış kompleksi xəyalınıza yaxın olun. Konsertimizin sponsoru Collezione İtaliyadır. Avropada öz miqyası və konsepsiyasına görə sözün əsl mənasında möhtəşəm sayıla biləcək Collezione İtaliya lüks interyer məkanı 2016-cı ilin may ayından fəaliyyət göstərir. 25 min kvadrat metr ərazidə yerləşən Collezione İtaliyada 300-dən çox Avropanın əfsanəvi brendlərindən ibarət zəngin kolleksiyalar və dünyanın məşhur dizaynerlərinin interyer həlləri cəmləşib. Burada alıcılara dəbdəbəli klasik barokkodan, ekoloji minimalizm olan high-tech tərzinə dək bütün üslublardan mebel və mətbəx nümunələri, santexnika məhsulları, bəzək materialları, divar kağızları, parketlər, qapılar, pəncərələr, pərdələr, işıqlandırma vasitələri, zəngin qab-qacaq dəstlərindən ibarət böyük kolleksiya və ev üçün aksesuarlar təklif edilir. Hayatınızın hər anını zövqlə yaşamaq haqqınızdır. Siz sadəcə xəyal edin. Davam edək. İlk dəfə konsertimizə təşkilatı dəstək olanlardan biri də Go Sport idman dükanıdır. Go Sport Azərbaycanda nömrə 1 multibrand idman məhsulları mağazalarıdır. 2015-ci ildən etibarən fəaliyyət göstərən Go Sportun əsas məqsədi Azərbaycanda geniş yayılan komanda və döyüş idman növlərini dəstəkləməklə yanaşı, dünyada aktual olan idman növləri, eləcə də ekstremal idman növlərinə marağı artırmaqdır. Go Sport idman üçün hər şey. Ünvan: Port Baku Mall və Gənclik. İdman demişkən, konsertimizin ənənəvi idman hissəsi var. Buna KVN dilində razminka deyirlər. Sadəcə burada əzələ yox, beyin işləməlidir. Beyin üzrə idman ustalarını səhnəyə dəvət edirəm. Axşamınız xeyir olsun, hörmətli xanımlar, cənablar. Alqışlayaq bizim qonaqlarımızı, qonaqlarımızı. Doğrudan da çox gözəl bir gündür, önəmli gündür. Bizim üçün çox vacib günlərdən biridir. Çünki məhz bugün zalda bizim valideynlərimiz, ailə üzvlərimiz əyləşib, onlara görə biz bugün yaşayırıq, bugün sizi sevindiririk. Zəhmət olmasa valideynlərimizə bir alqışlar. Bir də çox önəmli bir məsələyə toxunmaq istəyirəm. Zalda, biz buradan zalı çox pis görürük, amma bizə xəbər çatır ki, bəzi tamaşaçılarımız, hörmətli əziz tamaşaçılarımız konsertimizi telefona çəkir. Artıq dərəcədə xahiş edirəm. Bax, mən buradan görürəm ki, düz 8-ci sırada bir xanım
Gözəl xanım çəkir. Zəhmət olmasa çəkməyin. Artıq dərəcədə sizdən xahiş edirəm. Bu 26 illik fəaliyyətimizdə inanın mənə biz çox az bir var dövlət toplamışıq. Yeganə var dövlətimiz, mülkiyyətimiz bu konsertlərimizdir. Əgər kiminsə mülkiyyətinə kimsə qeyri-qanuni girsə, yəqin ki, siz də narazı olarsınız. Artıq dərəcədə sizdən xahiş edirəm. Təşəkkür edirəm, qabaqcadan. Suallar çox, çoxdur. Aha, gənc iki sual verib, birini pozub. Ha, vüqar-vüqarlı, buradadır vüqar-vüqarlı. Haradadır? Salamlayırıq vüqar-vüqarlını. Dalgışlayın, çox gözəl bir jurnalistdir. O da televiziyanın nümayəndəsidir. Deməli, o da haradasa bu qadağalar söhbətində işləyir. Ha? Var belə bir söhbət? İkinci sualı niyə pozmuşsan bəs vüqar? Yaxşı. Vüqarın sualı belədir. Gənc şairlə gənc nazirin, düzdür? Naşirin bəlkə, yox. Nazirin. Ancaq bizə belə sual verirsən, ha. Gənc şairlə gənc nazirin əsas fərqi nədədir? Rusçada var suallar, çox gözəl. Onsuz da televiziyada bizi göstərməyəcəklər. Ona görə istəyirsiniz, lab gürcü dilində də yazın. Problem yoxdur. Salam Velik. Gənc şairlə gənc nazirin əsas fərqi nədədir? Şair yazır, nazir isə spisat edir. Bunu qoyduq bura. Ha. Ağanatik. Yəqin bu çox böyük bir populyarlıq qazanır bu film, ona görə verirlər. Ağanatik dietaya otursa nə olar? Dieta, pəhriz. Salam mələk. Ağanatik dietaya otursa nə olar? Ağanazik. Elə mövzunu davam etdirəm, ona görə ki, ağzı saxlamışam. Badımcan taksini ştrafnoya apar salar nə olar? Badımcan taksini ştrafnoya aparsalar nə olar? Badımcan taksini ştrafnoya aparsalar nə olar? Badımcan tutması. Yaxşı. Özümə aiddir. Dedim axıra saxlayım, indi oxumaq istəyirəm. Səbrim tükənir, rusça yazıblar. Когда Таир был маленький, с кудрявой головой, он тоже бегал в валенках по горке ледяной. Суал верит, бэра. Супер. Это КВН, это не что, где, когда. Да. Когда Таир был маленький, с кудрявой головой, он тоже бегал в валенках по горке ледяной или ледяной. Но кто? Бэра бришей дола, бэра. Bizdə 30 saniyədə, o ştokcə qədər da bir dəqiqə. Ha. Когда Таир был маленьким, с кудрявой головой, он тоже бегал в валенках по горке ледяной. Сейчас Таирчик вырос, прическу поменял. Теперь с коляской ходит, недавно папой стал. Dekorasiyaların bədənini çəkmisiniz, amma başını çəkməmisiniz. Niyə? Bu sual Bəhrama aid olar. Çünki bu... Dekorasiyaların bədənini çəkmisiniz, amma başını çəkməməsiniz. Niyə? Başlarını mən çəkmişəm, qardaş. Oy. Oy. Bakının Nə, heç nə.
İnanın mənə, bütün bu obrazlar həyatda yaşayır. İnanın mənə, səmimi sözlərimdir. Kimisi qonşumuz olub, kimisi tanışımız olub. Bakının ən mənzərəli yeri haradır? Bakının ən mənzərəli yeri haradır? Obşi hamam. Əla. Hacıbala Abutalıbla o qədər suallar var ki, elə bir mən Hacıbala Abutalıbla köməkçisiyəm. Nəyə görə müəllimlər az maaş alır? Rusça bir dənə də sual tapdım. Siz hələlik fikirləşin. Mən rusça olan sualı özüm üçün oxuyum. Ha, sualını ver görək. Nəyə görə müəllimlər az maaş alır? Nazirlikdə işləyən müəllimlər babat maaş alır. Niyə elə deyirsən ki? Морской порт на бульваре закрывают. Ну, имеется в виду, наверное, морвокзал. Что теперь будет? Это большая проблема, поверьте. Что же, как же мы без порта будем жить, а? Это трагедия. Я думаю, что многие не выживут даже. Морской порт на бульваре закрывают. Что теперь будет? Ничего, просто Баку теперь станет беспортовым городом. Хорошо. Yo, okuyacağım bir tane sualı. Hacıbala Abutalıbovdan okuyacağım. Hacıbala Abutalıbov rəssimlə məşğul olmağa başlasa ilk rəsm əsəri hansı olar? İlk rəsm əsəri Malevich-in qara kvadratı olacaq. Kvadratı 1500 manata. Bununla da bu mövzuya nöqtə. Сколько нужно времени чиновнику, чтобы потратить годовой бюджет? Вот поэтому нас и запрещают на телевидении из-за ваших вопросов таких провокационных. Yine Hacıbala Abutalıbov. Сколько нужно времени чиновнику? А почему вы отвечаете все время на русском? Другие не знают, что ли? Они не понимают вообще, о чем речь. Понаехали, понимаешь ли. Вот все это из-за вас, мы потеряли тот Баку. Сколько нужно времени чиновнику, чтобы потратить годовой бюджет? Поверьте мне, пока вы читали вопрос, он уже его потратил, да еще в долги влез. Классический КВНовский ответ. Hansı Hollywood aktyoru Azərbaycanda yaşaya bilərdi? Görürsünüz, cəmatın nə gözəl mövzuları maraqlandırır. Amma bu aktual sualdır çox. Bu getdi, bu getdi. Ha, qoy, hara getdi o? Azərbaycana yazıq üçün onlar gəldi. Cabir İmanov, bir daha yadınıza salmaq istəyirəm. Dolmaca qardaşımdır, əmim oğlu deyil. Çünki konsert bitən kimi dərhal sualı olacaq. Siz əmim oğlusunuz, yoxsa qardaş? Qardaş yox, qardaş. Yo, biz qardaşıq. Cabir. Hansı Hollywood aktyoru Azərbaycanda yaşaya bilərdi? Richard Gere. Özdə, soyadına görə yaxşı vəzifəyə də keçə bilər. Bu çox aktual sualdır. Yenə də bizə verirlər bu sualı. Metroda öpüşənlərə nə deyə bilərsiniz? Niyə biz, hə? Həmişə biz danışırıq. Soso gəldi, oxudu biz. Metroda öpüşənlər biz. Metroda öpüşənlərə nə deyə bilərsiniz? Uşaqlar dil xoşluq eləyirlər də. Hıh.
Ha, keçdi şəxsi suallara. Arvadımla rüsum yox. Uzun. Ha, arvadımla küsmüşəm. Bilmirəm ona təzə şuba alım yoxsa brilliant tv. Ha, bilmirəm ona təzə şuba alım yoxsa brilliant kolye. Qardaşın vəziyyəti yaxşıdır, hədə isən. Belə vəziyyəti yaxşıdırsa, gəl bizə gələn il sponsorluq elə. Neydin sən axar var? Oy, bu sualdır belə, hə. Arvadımla küsmüşəm, bilmirəm ona təzə şuba alım, yoxsa brilliant koliyə. Qardaşım, sənə yaxşısı təzə arvadı al, o ondan ucuz başa gələcək. İnsan orqanizminə ən çox nə ziyandır? Bu nədir bu? Bunu kim yazıb? Şlyapa, afət, bu şu da qoyur. Bu, mən bu sualı necə oxuyum? Yazıblar, şlyapa, afət, və so. İnsan orqanizminə ən çox nə ziyandır? Sigaret ziyandır, içki ziyandır. Yağlı yemək ziyandır, nəqliyyat nazirliyi ziyanlıdır, avtovağzal ziyanlıdır, indi o şey yox. Yaxşı, suallar çoxdur, vaxtımız azdır. Çünki bilirsiniz də, burada aksiyonları elan eləyəndə bəzi bizim tamaşaçılar üçün hop, na start nimani marş qaçdıq, bir... Yeməyi qızdır, birdən tələsərik. Bəzi tamaşaçılara demək istəyirəm ki, konsert bu pərdə, bax, burada olanda, burada, onda bitir. Mən də biraz zarafat eləyə bilirəm. Təşəkkür edirik qabaqcadan həmin o tamaşaçılara. Və nəhayət, sonuncu sual. Xarici maşınlar necə xodlanır? Biraz tez elə, monitor da düşür növbəti nömrə üçün, səhnəci üçün. Doğmaca qardaşım. Xarici maşınlar necə xodlanır? Fransada belə. Sarkozi. Rusiyada belə. Tüm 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 tüm. Amerika'da böyle. Trump. Bəs Azərbaycanda? Onu mən bilirəm. Azərbaycan həmişə xoddadır. Azərbaycanda işte belə. Qurban Qurbanın eşq olsun. Təşəkkür edirik, əziz tamaşaçılar. Konsertimizin digər təşkilatı dəstəkçisi McDonald's Azərbaycan şirkətidir. McDonald's Azərbaycan şirkəti 17 ildir ki, ölkəmizdə fəaliyyət göstərir və bu illər ərzində şirkət bir çox uğurlar əldə etmişdir. Kiçik uşaqların böyük problemi olmamalıdır şüarını əsas tutaraq, şirkət bir çox xeyriyyə tədbirlərinin təşkilatçısı olmuş, uşaqlara daim qayğı və dəstəyini nümayiş etdirmişdir. Yüksək keyfiyyət, əlverişli qiymət, xidmət mədəniyyəti və təmizlik hər zaman McDonald's-ın əsas iş prinsipləri olub. Hal-hazırda McDonald's Azərbaycan inkişaf etməkdə davam edir və tezliklə Azərbaycanın regionlarında ilk olaraq ölkəmizin ikinci böyük şəhəri olan Gəncədə restoran açmaq üzrədir. Bununla belə, regionlarımızda da hamı, bax, budur sevdiyim deyəcək. Tezliklə Gəncədə, McDonald's-da görüşənədək.
Təşəkkür edirik. Konsertimizin sponsoru Türkiyənin Antalya şəhərində yerləşən möhtəşəm Mardan Palace otelidir. Planet Parniz Baku KVN teatrı həmişə olduğu kimi uzun illər ərzində bizə dəstək olan cənab Telman İsmailova öz dərin təşəkkürünü bildirir. Konsertimizin sponsoru Kolizioni İtaliya'da möhtəşəm endirim kampaniyası başlayır. Kolizioni İtaliya showroomunun fəaliyyətinin bir ili tamam olmaq münasibəti ilə mayın 14-dən iyunun 14-dünə dək bütün mallarına 50% endirim kampaniyası başlayır. Beləliklə, evinizi daha gözəl etmək üçün Avropaya getməyə ehtiyac qalmadı. Avropa ölkələrinin aparıcı fabrik və istehsalçılarının bütün brendlərini ən sərfəli qiymətlərlə əldə etmək imkanını indi məhz Kolizioni İtaliya sizə təqdim edir. Hayatınızın her anını zövqlə yaşamaq haqqınızdır. Siz sadəcə xəyal edin. 7-8 dənə də elan qalıb, onları da deyim gedirəm. Zarafat edirəm. Gəldik çatdıq konsertimizin ən maraqlı hissəsinə. Parodiyalarımıza, mahnılarımıza qulaq asmaq istəyirsinizsə, sadəcə Dream Tower yaşayış kompleksinə baş çəkmək kifayətdir. Axşamınız xeyir, əziz dostlar. Yaşayış üçün əvəz olunmaz məkan olan Dream Tower yaşayış kompleksinə xoş gəlmişsiniz. Son zamanlar bir çox kişilər seçim qarşısında dayanır. Özümə ev alım ya arvad? Dərhal cavab verirəm, düşünmədən ev alın özdə Dream Tower-dan. Çünki Dream Tower yaşayış kompleksindən cəmi bir dəfə xərc çəkib ev alırsan, sonra rahat yaşayırsan. Arvad alanda isə ömürlük xərcə düşürsən. Dream Tower-dan geniş kvadraturalı ev alanda onu göstərməyə qonaq axtarırsan. Geniş kvadraturalı arvad alanda isə onu göstərməyə diyetoloq axtarırsan. Və nəhayət, qanunla cəmi bir arvad ala bilərsən, Dream Tower-dan isə nə qədər istəyirsən ev ala bilərsən. Və ən əsası, Dream Tower yaşayış kompleksi Bakının ən gözəl güşələrindən birində yerləşir. Havası sərin, suyu sərin, lap müğənni, nuri, sərinləndirici kimi. Dəyişib zəmanə, yetim qalıb səhnə, hər yoldan keçəni edirlər müğənni. Bayağı mahnılar səslənir küçədə. Yeraltı keçiddə, avtoşnol 7-də Mənasız mahnılar səslənir hər yerdə Rəşid Şövkət Mirzə qalıblar keçmişdə Müğənni olub çox, efirdə soxa sox Mahnıda mahnı yox, musiqisi də b**** Bu sənin zövqündür, bu onun zövqüdür Çoxunun zövqüdür,
manuslar dövrüdür. Ay bu sənin zövqündür, bu onun zövqüdür, çoxunun zövqüdür, manuslar dövrüdür. Mənasız mahnılar səslənir hər yerdə. Rəşid Şövkət Mirzə qalıblar keçmişdə. Gəl mənə naz eləmə, onun gözlərinin qurbanı, ah qurban. Mən aşıq bəndən gülə, bülbüləm bəndən gülə, xəstə yərəm yadda qalmayandı, səsləmir heç yerdə, marşrutda, taksidə. Ay vəziyyət dəyişdi, zəmanə bizimdir, atlar ölüb gedir, Manus bayram edir. Nuri sərinləndirici, Toğrul qızdırıcı, Samir uyuşdurucu, Ramil nəmləndirici və Səbinə yola verici. Ay, salam əleyküm, qardaş. Əleyküm əsalam, Dream Tower yaşayış kompleksinə xoş gəlmişsiniz. Buyurun, eşidirəm sizi. Mən sizin bu kompleksdən ev almaq istəyirəm. Çox gözəl. Bilirsiniz, mən özüm məşhur meyxanaçıyam. Siz özünüz də bilirsiniz də, bu meyxanaçıların hamısının təxəllüsü var axı. Amma mənim təxəllüsüm yoxdur. Niyə? Çünki mən əvvəllər Rusiyanın Tula şəhərində yaşayırdım. Ona görə də mənə deyirdilər Seymur Tulalı. Yox, Tulalı çox pistir, Tulalı. Yox, narahat olmayın. Ondan sonra mən köçdüm bu Sıqtıvkar şəhərinə. Naxadı oldum Seymur Sıqtıvkarlı. Narahat olmayın, bütün aparıcıları elə mənim təqdim eləmək istəyəndə iki dəfə dili qatlanır. Sonradan da qardaşım, köçdüm Türkmənistana. Aşxabada. Yox, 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 Türkmən başıya. Naxadı oldum Seymur Türkmən. Aydındır, aydındır. Elə ona görə də gəlmişəm, istəyirəm bu sizin möhtəşəm Dream Tower-dən 4 otaqlı ev alım. Niyə? İndi siz təsəvvür eləyin, meyxana yarışmasıdır, aparıcı elan edir. Çıxış edir Rəşad Dağlı və Seymur 4 otaqlı. Çox gözəl seçimdir. Onu da qeyd edim ki, Dream Tower yaşayış kompleksindəki bütün mənzillər yayda sərin olur, qışda isti. Bakının digər evlərindən fərqli olaraq. Oxu tar, oxu. Avatar, avatar, Hollywood'da seni yarattılar. Avatar, avatar, yasamalda hamı kış vaxtı donurlar, avatar olurlar. Qar yağanda onlar istilik görmürlər, göm-göy göyə. Avatar, avatar, bizi kim kızdırar? Avatar, avatar, Xəzərə zavodlar
avatar, avatar. Bizi kim ağardar, avatar, avatar. Oh. Salam əleyküm. Dream Tower yaşayış kompleksinə xoş gəlmisiniz. Buyurun, eşidirəm sizi. Yəqin ev almaq istəyirsiniz, hə? O öz yerində, amma biz Dream Tower yaşayış kompleksində bir konsert vermək istəyirik. Konsert? Bəli. Harda? Dream Tower yaşayış kompleksinin fitness zalında. Əzizim, fitness zalında idman edirlər. Va, biz elə bildik fit çalırlar. Yaxşı, sən get, biz məşqimizə başlayaq. Ha, bir dəqiqə, bir dəqiqə. Kim siz, siz? Sən də min cürə obrazla hər il eyni sualı versən. Biz məşhur qrupuq, itin uşaqları. İtil burdan. Getdik. Bugün sizə bir mahnı oxuyum, diqqətlə ona qulaq asın. Asın, masın, masındasın. Tır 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 tır, pır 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 pır. Long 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 long, zong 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 zong. Tın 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 tın, şın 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 şın. Bu musiqini yazıb qardaşın, sözlər isə Elza Seyid Cahanın. La la la, la la la, la la la. Güclü qar yaxsa birdən Moskvada buldozerlər yığışdırırlar. Dizə kimi qarı Amerikada maşınlarla yox eləyirlər. Bir qram Londona qar yaxsa da müasir texnika düzülərdi. Bizdə də müasir son texnika var, 70 yaşında nənələrdi. La la la, la la la, hamısı da nitsələrdi. Bakıda çoxlu qadınlar var, çoxlu bəzənir, salona gedir, buklatka edir. Ən bahalı makiyajı çəkir, viçerni paltar və kabluk geyinir. Bütün brilyantları üstünə taxır, şubaşın şila çininə atır. Sizcə o qadın toya mı hazırlaşır? Yox, McDonald'sa o yollanır. La la la, la la la, 80 dənə burger basır. Bu həyatda üç qanun var, diqqətlə onları siz yadda saxlayın. Başlayaq biz üçüncü qanundan, heç vaxt yalan danışmayın. İkincisi özündən böyüyə hörmət eləmək lazımdır. Bura bax əziz dostum, bəs birinci? Birinci, bu yaxınlarda təyin elədilər. Birinci, mehriban xanımdır. La la la, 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 birinci vitse prezident. Həqiqətən də Dream Tower yaşayış kompleksində gözəl həyat yaşamaq üçün hər cür şərait var. Geniş, şəhərə açılan, gözəl mənzərəli füsunkar mənzillər, 3 mərtəbəli parking, sürətli liftlər, istirahət və yaşıllıq zonası. Bir sözlə, Dream Tower yaşayış kompleksi siz və uşaqlarınız üçün ən gözəl məkandır. Uşaqlar demişkən, çıxış edir Bənövşə Uşaq Xoru. Bakı işıq forlarını tanıyır hamı. Əvvəl qırmızı yanır, sonra da sarı. Yanmayı belə yaşıl hamı siqnala basır. Yalnız Bakıda, Bakıda mərmərli yer altı keçidlər var. Rahatlıq üçün işləyir, eskaladırlar. Keçidə heç kim girmir, hamı üstündən gedir. Yalnız Bakıda, hamıya deyirlər müəllim. Jek reisi müəllim, çoban da müəllim. Qeydirmə mənim adım.
Abi Guliyev yazıp Qayağı bunu bütün dünyaya tanıdıb Kıvayın səhnəsində bu mahnını yaşadıb Paris, Baku Старым джазовым аккордом тронув тишину Мы на сцену выйдем гордо и не на одну Всем знакомым этот час Снова рады видеть вас Парни из Баку Парни из Баку Öncə qeyd elədim ki, çox önəmli bir gündür. Bugün burada çox hörmətli qonaqlarımız var. Bir dəfə cəhd göstərib bütün adları çəkmək istədim. Təbii ki, texniki səbəblərdən bir çox adamların adları yadından çıxdı. Kimsə incidi, incimədi. Sadəcə olaraq bu günləri iki nəfəri qeyd eləmək istəyirəm. Və bununla da hamı bilsin ki, Azərbaycanda KVN ənənələri bu cür yaşamalıdır. Beləliklə, bizim ilk komandamızın, Bakının ilk KVN komandasının burada nümayəndələri əyləşib, iki qat SSR-i, belə deyək, məmləkə diyarında, SSR-i ərazisində iki qat KVN çempionları Əli müəllim və Adil müəllim buradadır. Yuli Gusmanın, əfsanəvi Yuli Gusmanın KVN komandasının nümayəndələri, iki qat çempionlarımız. Planet Parni İzbaku KVN teatrının televiziyaya giriş qadağan adlı yeni solo konsertinin baş sponsoru Dream Tower yaşayış kompleksidir. Xəyal bugünü sabahla birləşdirən göy qurşağıdır. Xəyallarında mənzilin rahatlığı və keyfiyyəti ilə yanaşı, onun statusuna da əhəmiyyət verənlərə Dream Tower yaşayış kompleksini təqdim edirik. Dream Tower ayrı-ayrı elementlərin incə zövq və zərifliklə düşünülmüş, fərdi və unikal dizayna malik olan bir layihədir. Dream Tower unikal müasir memarlığın, mükəmməl zövqün, rahatlıq və keyfiyyət vəhdətidir. Kompleksin geniş eyvanlarından şəhərin və dənizin füsunkar mənzərəsini seyr etmək mümkündür. Yaxşı düşünülmüş planlaşdırma ilə, hündür tavanlarla 2-3-4 otaqlı geniş mənzillər, 20-ci mərtəbədə dupleks tipli mənzillər, yaşıllığa bürünən möhtəşəm park, 3 mərtəbəli yeraltı avtomobil dayanacağı. Dream Tower adına uyğun olaraq xəyallarınızı gerçəkləşdirəcək. Dream Tower, xəyalınıza yaxın olun. Konsertimizə təşkilatı dəstək verənlərdən biri də möhtəşəm Köşəm restoranıdır. Köşəm restoranı Türk mətbəxinin ləziz təmlarının dadına baxmaq istəyənlər Bakının mərkəzində 5 mərtəbə ərazisində fəaliyyət göstərən Köşəm Türk restoranında qonaq ola bilər. 24 saat xidmətinizdə olan Köşəm restoranı istər işgüzar görüşlərinizi, istərsə ailənizlə birgə xoş günlərinizi dadlı süfrə arxasında keçirmək üçün ən doğru məkandır.
İndi isə əziz tamaşaçılar, hörmətli xanımlar və cənablar, gəlin Planet Barney Is Baku Events şirkəti ilə yaxından tanış olaq. Bəli, bütün bunları Planet Barney's Baku Events təşkil edib. Əgər ad gününüzü, toylarınızı, nişanlarınızı ən yüksək səviyyədə keçirmək istəyirsinizsə, Planet Barney's Baku Events şirkətinə müraciət edin. Davam edirik. Planet Barney's Baku Films şirkətinin istehsalı olan Ağanatik kinokomediyasına hələ baxmamısınız, onda bu video rolikı mütləq izləyin. Qardaşlar və bacılar, çoxdandan səbirsizliklə gözlədiyiniz Ağanatik kinokomediyası yalnız burada, megogo.net saytında. Elə indi daxil ol cinən, bax cinən və gül cinən. megogo.net da net megogo.net slovnet. Bəli, slovnet. Biz isə davam edirik. Teatrımız Mədəniyyət və Turizm Naziri Cənab Əbülfəz Qarayeva, Heydər Əliyev Sarayına və şəxsən Fərhad Babayeva, Müslüm Maqamayev adına filarmoniyasına və şəxsən Murad Adıgözəlzadəyə karate üzrə dünya çempionu, bizim yaxın dostumuz Füzuli Musayevə dərin təşəkkürünü bildirir. Konsertimizin məhz bu anında Planet Barney's Baku KVN Teatrı informasiya dəstəyinə görə Avtoradio 107.7 FM və Baku WS saytında təşəkkürünü bildirir. Baku WS dünyada və Azərbaycanda baş verən ən aktual xəbərləri operativ çatdıran, düz 5 milyon oxucusu olan xəbər portalıdır. Baku WS oxuyun, xəbəriniz olsun. Konsertimiz davam edir. Növbəti səhnəciyi göstərməzdən əvvəl qeyd etmək istəyirəm ki, hələ Azərbaycan KVN-ində belə şey olmayıb. Nəinki Azərbaycan KVN-ində, heç beynəlxalq KVN arenasında belə səhnəcik olmayıb. Bu nömrədə biz insanları yox, nə isə kimləri oynadığımızı özünüz görəcəksiniz. Xanımlar və cənablar, qarşılayın. Planet Barney Is Baku KVN teatrının səhnəsində Baxça Bax. Biri var idi, biri yox idi. Vüqarlı dağlar arxasında, yaşıl meşələr arasında, mavi dənizlər sahilində sehirli bir bağça bağ var idi. Bu bağça bağın sakinləri adi meyvə tərəvəzlər idi. Onların arasında yaxşısını da, pisini də, safını da, çürüyünü də, qurtdusunu və qurtsuzunu da tapmaq olardı. Ən maraqlısı odur ki, onlar əsl insanlar kimi yaşayırdı. Bu meyvə tərəvəzlərin öz məktəbi, xəstəxanası, hətta televiziyası da var idi. Bizim bu əhvalatımız ilk dərs gününə təsadüf edir. Bəli, məhz bugün bütün meyvə tərəvəzlər öz balalarını ilk dəfə məktəbə gətirir. Əziz balam, yadında saxla, ilk növbədə müəllimlərin sözünə qulaq as.
Dərslərini yaxşı oxu ki, savadlı olasan. Ana, mən niyə savadlı olmalıyam? Savadlı olmasan, sənin gələcəyin supermarketlərinin vitrinlərində yox, metronun yanında köhnə qaz 24-ün baqajnikində olacaq. Ana, söz verirəm ki, mən ağıllı olacam. Ağıllı balam. Hayf ki, rəhmətli atan bu günü görmədi. Vətən uğrunda cavan getdi. Müharibədə? Əşi yox. Avropa oyunlarının açılışında yazığı gilələdilər, uçdu getdi. Can qardaş, məktəbdə yaxşı oxur. Bax, nəslimizin adını biabır eləmə. Bizim ailədəki almaların hamısı məşhur idi, Can. Bax, babanın biri Mitonun başına düşüb, o biri babanı Steve Jobs dişləyib. Üçüncü baban ən məhşuru idi, Can. Univermaqda birinci mərtəbədə bütün zərgərlik onun idi. Univermaqda zərgərlik? Hə, Can, Qızıl Əhməd babanı deyirəm. Elə balası, məktəbdə necə oxuyacaqsan? Yoxşi. Dərslərdə necə alacaqsan? 5. Bəs 5-i necə alacaqsan? 5-i 1 manata, 5-i 1 manata, limon, limon, 5-i 1 manata. Göycə, oğlum, sən pıllara qoşulma. Buna bax, 5-i 1 manata. Əbə bizim odumuz var, sonumuz var. Biz Göycə tayfası qış sezonunda 700 manata oluruq, oğlum. Dədə balası, nə fərqi var axı? Onsuz da yeyiləndən sonra hamımız Xəzər dənizində üzəcəyik də. Sən bunlara qulaq asma. Sinifə girən kimi gedirsən müəllim mənim yanına, təbrik elsə onu, bax bu gül kələmin də ona versən podarka. Aydındır. Beləcə, Baxçabağ diyarında ilk zəng vuruldu. Bizim meyvə tərəvəzləri isə ilk dəfə olaraq parta arxasına əyləşdi. Salam, mənim adım Nardır. Bəs sən kimsən? Mən fındıqam, fındıq. Fındıq, gəl dostluq eləyək. Eləyək. Aşı, bu müəllim orada qoldu bu. Can qardaş, deyəsən sinif rəhbərimiz bugün gəlməyəcək. O deyə zəngdə vuruldu. Getdi. Hamısı arası yerinə zəng mənim üçün də. Nə olub, nə baxsınız? Onsuz da məktəblərin əksəriyyətində mənim üçün balqabaqlar dərs deyir də. Balqabaq olmağıma baxmayaraq, bala-bala qabağa getmişəm. Başım boş olsa da ceblərim doludur. Nəsə, uşaqlar, İlk ev tapşırığınızı yazın. Deməli, sabahdan etibarən hamımız bir nəfər kimi məktəbə 10 manat pul gətirəcəksiniz. Niyə? Çünki məktəbdə soğuqdur. Farnik pulu verəcəksiniz. Sabah öbür gün 5 manat gətirəcəksiniz. Gübrə pulu verəcəksiniz. Sonra da peyin pulu verəcəksiniz. Beləliklə, verə. Kim olacaqsınız? Verməşin. Aydındır. Deməli, zarafat edirdim. Zarafata görə də hamboz bir manat mənə pul verəcəksiniz. Aydındır. Deməli, uşaqlar, ən əsası da mənim ad günümdə bahalı bir hədiyə mənə verəcəksiniz. Balqabaq müəllim, bəs sizin ad gününüz nə vaxtdır, hə? Fındıq ki, fındıq. Fındıq, sən deyək kimi bilmirsən ki, mənim ad günümü bütün dünya oktyabrda qeyd edir, hə? Xəvəndir, qara! Müəllim, Bəli. Bəs biz dərs keçməyəcəyik? Nə? Nə eləyəcəksiniz? Sən ələm? Müəllim, bəs biz dərs keçməyəcəyik bir gün. Nə keçməyəcəksiniz? Dərs. Kim olu dedi? Çığındır dedi, çığındır. Çığındır. Çığındır! Bas bayram. Dırar!
Ой! Балгабах! Здравствуйте, здравствуйте! Очень приятно! Очень приятно! А давайте я вас познакомлю с нашим классом! Здравствуйте, дорогие детишки! Я ваша учительница русского языка. Даю вам честное слово. На моих уроках вы будете отдыхать, получать удовольствие, расслабляться, тащиться. Одним словом, все будут кайфовать. Спасибо, Марья Ивановна. А я не Марья Ивановна. Я Марихуана. Марихуана, а можно я завтра приду к вам? Нет, сегодня приду, принесу цветы, шоколад и хурму. Здесь же дети. Извините, хурму спорол. Ну и что, идите, идите, я скоро приду. Ха, не сушала. Ты мне харубу на охранда, сиз им там верзасиз. İmtihan vermək üçün əvvəl siz valideynlərinizi görəcəksiniz, sonra da məni gəlib görəcəksiniz. Müəllim, olmaz ki imtihanları mən öz başımla verim. Nə? Öz başımla? Hələm ki, mən sağam, bu məktəb öz başlıq olmayacaq. Aydındır, tələbələr. Hə? Tələbəzlər. Və ən əsası, özünüzə elə aparın ki, gələcəkdə biz, müəllimlər, sizin əkənlərinizi, becərənlərinizi söhüb yada salmıyam. Aydındır, ağırlı olun. Mən getdim. Marivanda. Beləcə, meyvə tərəvəzlərin ilk dərs günü sona çatdı. Məktəbdən sonra iki dost, nar və fındıq, futbol oynayarkən təsadüfən qonşunun pəncərəsini sındırdılar. Əvvəllər bu kimi uşaq dəcəlliyi bir qapazla həll olunurdu. Amma indi pəncərə sındırmaq kimi dəhşətli cinayətə görə fındıqla nar baxçabağın hüquq mühafizə orqanlarına düşdü. Otur, deməli mən baxçabağın kiçik müstəntiqiyəm, adım da tut müəllimdir. Bu da bizim baş müstəntiqimiz biber müəllimdir. Pul biber! Vaxtında pul verməsən, adamın atasını yandırar, Deməli siz pəncərə sındırmısınız. Pəncərəni sındırmısınızsa, deməli mənzilə girmək istəyirdiniz. Mənzilə girmək istəyirdinizsə, deməli oğrusuz. Bəli! Oğurluq eləyən isə, mütləq kimisə öldürməlidir. Deməli, siz qatilsiniz. Halal olsun, rəis. Qatilsinizsə, deməli, John Kennedy-ni siz öldürmüsünüz. Zəng elə Amerika səfirliyinə denən tapmışıq. Rəis, telefonun zaryatkası ölübür. Əla, telefonun zaryatkasını da siz öldürmüsünüz. Biz axesin eləməmişik. Nə? Eləməmişsiniz? Yox. Adın nə desənin? Nar. Tam adını denən. Nar. Yaz orada, nar. Narkoman! Qatil və narkoman! Sənin adın nədir? Fındıq. Yaz orada fın. Fın? Ay, ləbləbi. Ona da narkoman gəl. Siz heç bilirsiniz, mən kimin oğluyam? Kəs səsinə! Tərbiyəsizin biri tərbiyəsiz. Yoxsa diyərim uşaqları səni də sındırarlar, atanı da. Babşi, dur nəyəxə, reis gəlir. Salam əlçin. Balqabaq müəllim, icazə verin, məruzə edim. Balqabaq müəllim? Siz axı bizim sinif rəhbərimizsiniz. Yox, siz dediyiniz Balqabaq, başqa Balqabaqdır, mənim ən boğludur. Mən isə buranın rəisiyəm. Nə oldu? Boynu aldı, yoxsa? Yox, reis, almadım. Almadım, onu da şahidə dəvət edim. Şahid gəlsin. Şahid gəlsin bura. Salam, reis, mən şahidəm. Şahidimiz deməli üzümdür. İndi bulağın üzünə duracaq, buyur. Deməli, and olsun balalarımın canına, şəxsən öz gözümlə görmüşəm ki, bu iki nəfər neyiniblər? Neyiniblər? Kennedy-ni öldürüblər. Hə, bu iki nəfər Kennedy-ni öldürüblər. Yalan deyən var yoxunu sirkəyə qoysunlar. Qoysunlar. Reis, yuxardan gəliblər. Nə? Yuxardan?
He. Hoş gelmişsiniz. Yeke göz müəllim. Balda bak. Bəli. Başım kötüyünə ağırlıq verir. Sən haranın tumusan ki, mənim oğlumu içəri salırsan, hə? Elə onu istəyirsən ki, mənim bu badımcan güdənlərim səni əzişdirib balqabaq qutab eləsinlər, hə? Sən kimsən ki, mənim oğlumu içəri salırsan, kim? Yekəqoz müəllim, necə də gözəl, tərbiyəli oğlumuz var. Kofiya papasıdır. Atalar yaxşı deyib, anasına bax, qızını al. Fındığına bax, qozunu al. Yox, yox, qozunu alma. Yaxşı. Yox, al. Elə mərd oğlumuz var ki, daşla da sınmaz. Yaltaqlanma, yaltaqlanma. Niyə yaltaqlanmayım? Adət ənənəmizdir axı. Fındıq, oğlum. Ata. Bilirsən niyə yaltaqlanır? Yox, bilmirəm. Çünki bu da yaltaqlana yaltaqlana. Yaltaqlana yaltaqlana yekə qoz olmaq istəyir. Alınmaz. Balqa bax, gəl bura görün. Bilirsən, qozda ən vacib şey nədir? Bəli. Ən vacibi onun kötüydü, hə? Yox. Ağacı? Yox. Aa, bir ləpəsi? Yox bir ləpəsi. Yadında saxla, qozda ən vacib şey onun qabığıdır. Yəni krişası. Krişa nə qədər möhkəm olarsa, o qoza heç kim bata bilməz. Yaxşı, qoz müəllim. Bəs bu narı niyə buraxa getsin? Narı? Nar kimdir? Hə, narı. Əlbəttə buraxın. Amma əvvəlcə sokunu sıxın. Getdi. Bəli, fındıq atası ilə evə getdi. Atasız nar isə təbii ki, həbsdə qaldı. O boynuna heç nə almadı. Ona görə də təsadüfən, ikinci mərtəbədə yerləşən rəisin otağından yıxıldı. Özü də iki dəfə. Və nəticədə nar xəstəxanaya düşdü. Yemiş doktor, vəziyyət necədir? Oy, Mamaça xanım, Şamama xanım. Vəziyyət ağırdır. Mən hətta deyərdim, vəziyyət çox kritikdir. Ay, dədəm, zibilə baxı, hara yoxa çıxdı bu, buna baxı ya, zibilə. Kartof? Bəli, yemiş doktor. Nə axtarsan orada? Yemiş doktor, deyirlər ki, bu dördüncü palatadakı xəstə çoxlu qan itirib. Həmən o qan axtaram, görməmsiniz ki? Yox. Ay, dədəm, vay, gələ çıxıb çoxdan axtarım, mən onu hərəkətdə bu qanı. Gör bizim nə gözəl, savadlı və qayğıkeş həkimlərimiz var. Canım üçün. Nə deyirdim mən orada? Vəziyyəti deyirdiniz. Vəziyyət yaman ağırdı. Mən hətta deyərdim, vəziyyət çıxılmazdı. Yemiş doktor. Bəli. Ay, yemiş doktor, o sizin yadınıza gəlirsin, bir xəstəniz var idi. Qışda gedib girmişdi, dənizdə çıxmışdı belə, vaspaleniya lyoqluq olmuşdu. Olmuşdu. Onun axırı nə oldu? Canım üçün onu sağaltdım. Bu, necə? Ayaqlarını kəstim. Qoy bir də qələt elif qışda dənizə girməsin. Eşq olsun, yemiş doktor. Deyirəm, bu bizim həkimlərdən yoxdur da. Yoxdur. Bəli, Hipokrat sizin başınıza and içməlidir, yemiş doktor. Kim? Hipokrat. Canım sağ olsun. Mən gedib qan axtarım. Yemiş doktor, bəs vəziyyət necədir? Vəziyyət çox ağırdır. Hələ belə vəziyyət olmuyor. Bəs biz onda neyiniyək? Biz neyiniyəcəyik? Ya neft gələk qalxsın, ya da dollar düşsün. Başqa cürə mən kredit ödəyə bilməyəcəm. Vəziyyət çox pistir. Əşi, doktor, onu demirəm, deyirəm ki, xəstəni necə müalicə eləyək? Xəstəni aparın morqa. Başa düşmədim. Morqa niyə? Aparatsan onu palatıya, başlayacaq müalicəyə. Biz də dərmanlarını düz yazmayacaq. Zəhərlənib o vəziyyəti lap pisləşəcək. Sonra əməliyyat. Əməliyyat vaxtı da 100% qayçıdan, əlcəkdən, zatdan, yadımızdan çıxardacaq onun qarnında. Düşəcək sonra 3 gün reanimasiya, sonra da ölüb gedəcək. Aparacaqsan hara? Morqa. Ona görə ən qısa yolu göstərirəm sənə. Apar onu morqa. Saat ən gözəl yer morqdur. Can Doktor, doktor, qlavraç gəlir. Qlavraç gəlir. Salam əleyküm, salam əleyküm. Kalidoru boş ol. Necəsiniz? Eşq olsun, balqabaq müəllimə. Olsun. Balqabaq.
məktəb, rəis. Sən deyir, o mənim xalam uşaqlardır, mən buranın baş həkimiyəm. Bura bax, diaqnoz qoydunuz? Xeyr, sizi gözləyirdik. Yox, qoymamış, onu da gəlin bir yerdə qoyaq da. Bir yerdə səbirli olaq, ayso. Bir, tək, mənə stop deyir, stop deyir, stop deyir, stop. Stop! Aha, stop, aha. Apendisit. Mən sizi təbrik edirəm, sizdə apendisitdir. Nə gözəl. Nə? Apendisit? Mən yıxılmışam, belə də diaqnoz olar. Ay uşaq, ağıllı ol. Bizim diaqnozlar loteriya kimi bir şeydir. Hə? Tutduyu yaşa, hə? Tutmadı İrana birbaşa. Ən gözəl. Axı, mən sizə 100 dəfə demişəm, belə yetim yetirləri bizim palataları doldurmuyor. Bəs nədən dolduraq? Bizə lazımdır soğanlar, bananlar, kələmlər. Niyə? Onları soymaq çox asan. Xəstəxanada düzgün müalicə ala bilməyənlər qərara gəldi ki, problemlərini ictimaiyyətə danışsın. Bunun üçün o, Baxçabağın televiziyasına getdi. Alo, eşidirəm. Eşidirəm, eşidirəm. Kimi çağırmaq istəyirsiniz verilişə qonaq? Nə? Kəbənşikləri? Yox, o petruşkaları bizim telekanala bıraxmıyor. Bak, hamı hazır olsun. Bir dəqiqədən sonra canlı efirə başlayırıq. İşıqları yandırın, kameraları qoşun. Aparacağını. Əmin, olar mən canlı efirdə öz problemlərim haqqında danışayım? Bunları kim bıraxıb studiyaya? Yıxışdırın onu buradan. Tak, hamı hazır olsun. Xanımlar və canablar, qarşılayın. Şitil Show verilişinin aparıcısı Xiyar Yelpənəkli. Axşamınız xiyar olsun. Xoş gördük sizi Bostan TV-nin efirində. Studiyamızın qonaqlarını sizə təqdim edirəm. Qarşılayın gənc müğənni Xurma. Ala xiyar. 1500 manat pul verib efir üçün nə Xurma, yaxşı təqdim elə. Üzr istəyirəm, üzr istəyirəm. Estradamızın ulduzu, kraliçası, imperiatrisası, gözəllər gözəli Xurma xanım. Danışın görək, Xurma xanım. Siz bu səhətə necə gəlmişsiniz, Mən gənc yaşlarımdan Trassın qırağında böyümüşəm. Ağacı deyir, yəni xurma ağacı Trassın qırağında idi, hə? Qamaz şoförləri gəlirdilər, əlləri ilə oramı buramı sıxırdılar. Yəni baxırdılar ki, dəyib dəymir, hə? Bir sözlə, klientim çox idi. Alıcıları deyir, alıcıları. Və mən burdan gənc meyvə tərəvəzlərə özümü tutub deyirəm ki, Mühənni olmaq istəyirsinizsə, yadınızda saxlayın. İstedad, səs, musiqi savadı, bunlar hamısı boş şeydir. Əsas, saxlayanın olsun. Sponsoru deyir, sponsoru. Yox, elə saxlayanı deyirəm. Lətfəsi məndən uzaq. Hansı xiyardır səni saxlayır? Yekəqoz müəllim. Kim? Yekəqoz müəllim? Anam, bacım olasan, xətrimə dəymək istəyirdim. Eşq olsun bizim hörmətli Yekəqoz müəllimə. Bir qurultulu alqışlar gəlsin, Yekəqoz müəllimə. Və növbəti qonaqlarımızı studiyamıza dəvət etmək istəyirəm. Amma hər ehtimala qarşı bir daha eşq olsun Yekəqoz müəllimə. Və növbəti qonaqlarımız... Estradamızın məşhur düeti, qızıl səsləri, Noqud və Turp qardaşları. Hə, qardaşlar, mahnı oxuyacaqsınız bugün. Zırt! Yaxşı, oxumursunuz, oxumuyun. Yox, mahnımızın adı belədir, zırt! Onu da elə oxumasaz yaxşıdır. Və növbəti qonağımız, növbəti qonağımız, məşhur meyxana deyən söz ustası... Pomidor Zirəli! Buyur, Pomidor qardaş, söz sənindir! Gəlin, badım, can deyək, can eşidək! Gəlin, xiyar deyək, yar eşidək! Gəlin, ananas deyək, ana eşidək!
Gəlin feyxua deyək. Gəlin feyxua deməyək. Verişimizi davam edək. Növbəti qonağımız məşhur rapçi, copçu, dilənçi, DJ Kaktus. Salamlayıram ağızı, əziz kosmonavtlar və pambıqçılar. Kim? Ne bileyim, kim bakır bize? Tamaşaçılar. Ay sağ ol, tamaşaçılar. Bunun bütün bədəni iynədir ki. Peridozdan ölür ki bu. Zato çaban kızların hoşuna gəlir də. Davam elə. Və sonuncu qonağımız. Sonuncu qonağımız məşhur modelyer və stilist Qarğıdaldo. İlk sualım sənədir Qarğıdaldo. Ay! Buyurun, yeyin! Necə oldu ki, adi qarğıdalı modelyer və stilist oldu, hə? Belə adnan vulkanizator şık olmalıydı. Ağzında deyirsən qarğıdalı. Qarğıdalı! Xiyar! Sən hələ YouTube-da bunun popkornunu görməmsən. Ay, qəhrəma! Kəs səsini! Bu dəqiqə xurmaya deyərəm sənin ağzımı büzər! Ala, pomidor, salaram səni təpiyimin altına, olarsan əzilmiş pomidor. Keçib oldu, keç! Ala, dur, görürsən bu xurma necə böyük-böyük danışır? Xurma! Sən də öldün, şəhərin bütün partiklərində sənə hamı ilə calaq eləyirdilər. Kim oldu sənə, sən? Kim oldu sənə? Olmadı axı. Bizə axı arvad uşaq baxır. Dayanmayın, davam eləyin, dayanmayın. Ağzımıza gələni danışıb, bizə reyting lazımdır. Reyting, nə oldu? Dayanmayın. Salam, Yeşəqoz müəllim. Nə əziyyət çəkirdiniz? Deyərdiniz, çəkiliş qrupası ilə gələrdik də yanımıza. Təkil o tərəfə. Təkil o tərəfə. Nə? Mənə çəkil o tərəfə deməyin. Mənə rədd ol deyin. İtil deyin. Eşq olsun Yeşəqoz müəllimə. Az. Qorma. Gedə otur maşına. Tez ol otur maşına. Çağırın onları bura. Noxu deyən kukula. Səni dinləyən ki, xurmanı bütün paniklərdə calaq eləyiblər. Yox, mən... Biz... Əzişdirin bunları. Tez əzişdirin. Aniyiniz. Siz Şitir Show-ya baxırsınız. Ən baxımlı, ən sevimli ailənizin kanalı olan Bostan televiziyasına baxırsınız. Bağışlayın. Balqabaq. Bağışlayın, Yekəboz müəllim. Heç gözləməzdim səndən, Balqabaq. Heç. Bir də mənə sponsorluq məsələsinə görə zəng eləmə. Getdik. Ay, nə bilim, Kalpasa sponsor olsun. Smetan sponsor olsun. Əlvida, Balqabaq. Balqabaq müəllim, mən bugün hər yerdə Balqabaq gördüm. Televiziyada da sizsiz. Yox, siz gördükləriniz mənim xalam uşaqları idi, bir də əmim oğlanları. Mən isə Balqabaq bu televiziyanın rəhbəriyəm. Rəhbərisiniz? Bəs demirsiniz ki, bu biabırçılığa görə kanalınızı bağlayarlar? Yox, qorxub eləməyin. Çünki bizim efirə elə bu biabırçılığa görə baxırlar. Olar mən defirə çıxım, inanın ki, peşman olmayacaqsınız. Mən məktəbdə oxuyuram, çox ağıllıyam. Yox, qardaş, olmaz. Niyə? Çünki səni kimi ağıllı, dərrakəli gənclər bizə lazım deyil. Bizə bunlar lazımdır.
Noxudlar, pomidorlar, kaktuslar. Bəs mən? Düzdür. Bir də xiyarlar. Bala, sən get, öz işinlə məşğul ol. Bəli, əziz tamaşaçı. Bu bizim narımızın yaşadığı adi günlərdən biri idi. Nəhayət, tam məyus halda o evə qayıtdı. Ana, mən məktəbdə oxumaq istəmirəm. Böyüyəndə də balqabaq olmaq istəyirəm. Oğlum, bu nə danışıqdır? Nə olub sənə? Bugün hara getdimsə, rastıma balqabaq çıxdı. Hər şey aydındır. Yadında saxla, biz nar ağacıyıq. Əsli, köklü nar ağacı. Bizimlə bütün eloba fəxr eləyir. Biz böyüdükcə, qol budaq attıqca, bizim kölgəmiz də böyüyür. Amma balqabaq kimilər həmişə sürünüb və sürünəcək. Nə qədər böyüsələr də heç vaxt kölgələri olmayacaq. Amma sən ucaldıqca, inkişaf etdikcə, savadlandıqca bütün savadsızları kölgədə qoyacaqsan. Balqabaqları da? Balqabaqları da. Odur ki, müəllimlərin sözünə qulaq as. Dərslərini yaxşı oxu ki, savadlı olasan. Məmməd Müstəvar. Məmməd Seynalar. Aydın Muxtarə. Emil Musayev. Doğrul Mədədə. Ələkbər Əliyev. Marina Litvinenko. Məcid Hüseynov. Elnur Mahmudov. Samir Zeynalov. Ceyhun Əliyev. Tamirlan İmanov. Mehman Qazi. Nigar Babayeva. Ələzimin rəhbərliyi altında instrumental qrup, teatrımızın gənc qrupası Bəray İmanova, Məryam İmanova, Cavid Bağırzadə, Tahirə Bağırzadə, Züleyha Məmmədzadə, Həsən Əli, Hüseyin Əli, 20-ci əsrin çempionları Emil Abbası, Hazər Məmmədzadə, Respublika Əməkdar artisti Cabir İmanı, Azərbaycan Qabayının canlı əfsanəsi, Respublikanın Əməkdar artisti Bəhram Bağırzadə, Planet Farniz Baku KVN teatrının bədii rəhbəri və rejissoru, Respublikanın əməkdar artisti Dahir İmanı.
Hörmətli xanımlar və cənablar, əziz dostlar, hörmətli qonaqlar. Bununla da Planet Barniz Baku KVN teatrının televiziyaya giriş qadağandı adlı yeni solo konsertimiz sona çatır. Reklam getdikcə hamı eyni sual verirdi. Niyə məhz televiziyaya giriş qadağandır? Misal üçün, qadağan da ona görə ki, bizə təqdim olunan verilişlər keyfiyyətsizdir. Cəmiyyəti marifləndirmək əvəzinə deqradasiya aparır. Bir sözlə, bu adda məna çoxdur. Amma bizim üçün ən əsas məna odur ki, Planet Barniz Baku KVN teatrı, nəinki Planet Barniz Baku KVN teatrı, sizin inandırım və inanın mənə, Barniz Baku KVN komandası da, hətta konsertlərimizdə birbaşa ümumili liderimiz Heydər Əliyevin iştirakı ilə olan zap istər, o konsertlər, o proqramlar, onlar da qadağadadır. Bu qadağalar son 2 il başladı və görün, hər şey nədən başladı. Televiziya rəhbərləri elə bir məşq eləmişdir, bax bizim kimi. Hamı bir nəfəsə, bir adam kimi dedi ki, flankəsi parodiya eləmə, xoşuna gəlməz, bəhmənkəsi göstərmə, acığına gələr. Yadlarına salanda ki, biz həmin o adamları hələ 90-cı illərdə, bax bu möhtəşəm sarayda, ölkə rəhbərliyi qarşısında həm parodiya eləmişik, həm tənqid eləmişik. Sustular, heç nə deyə bilmədilər. Və başqa yola əl attılar. Hamıya, hamıya aşağıdan yuxarıya kimi. Dedilər ki, biz çətin adamlarıq, KVN şiklərlə danışmaq mümkün deyil. Baxmayaraq ki, bu ağ yalandır, biz televiziya rəhbərləri ilə razıyıq. Bəli, biz çətin adamlarıq. Çünki sizin kimi asanlıqla insanları şərliyə bilmərik. Biz çətin adamlarıq. Çünki sizin kimi asanlıqla həqiqəti gizlətmirik. Onu həm səhnədə, həm həyatda da göstəririk. Biz çətin adamlarıq. Çünki bütün uğurlara çətinliklə imza atmışıq. Şahidlərimiz də var. Bütün Azərbaycan. Düz 25 ildir, bəlkə də biraz çox, biz çalışmışıq ki, əsl sənəti təbliğ edək. Tofiq Quliyevləri, Süleyman Ələskarovları, Yaşar Nuriləri, Telman Adgözalovları, Fazil Salayevləri və başqalarını. Bu, doğrudan da çətin işdir. Asan iş isə səviyyəsiz və bayağı verilişlərlə efiri doldurmaqdır. Dahi bəstəkarımız Tofiq Quliyev bəlkə də indi sağ olsaydı, ona da çətin adam deyərdilər. Reyting toplamazdı. Onu da şərriyib, çətin adam deyərdilər, qadağaya qoyardılar. Bir də ki, niyə məhz indi biz çətin adam olduq? Asan olmaq üçün mütləq konsertlərimizə ölkə rəhbərliyi gəlməlidir. Hörmətli televiziya rəhbərləri, özünüzü yormayın. Onsuz da bu suallara cavab tapa bilməyəcəksiniz. Bir daha sizlə razıyıq. Bəli, biz çətin adamlarıq. Çünki ölkəmizi çətin illərdə təmsil eləmişik. Çətinliklərə baxmayaraq bayrağımızı yüksətmişik.
ya Qarabağ yerim, bu bizə sona var. Hər ikisi cənnətə aparan yol olar. Ya şəhidə dönək, ya torpağı öpək. Heç fərq etməz bizə son bu niyyət. Geç ya da tez, ya nəsib, ya qismət. Səfər, səadət. Eşq olsun ana vətən, eşq olsun sana. Eşqimiz yağış olsun, dön Gülistan'a. Sən candan ayrılmaz can, can Azərbaycan. Uğrunda fəda olsun, keçəyin candan. Qarabağın ağ günü Şuşadan boylanır. Al günəşli Xocalı alqana boyanır. Cedir düzü